Baş sponsor Batı Göz Klinikası. Hususi sponsorlar Medera Hospital, Deniz Egece Neyro Elim Akademiyası. Sponsorlar uzman urolog Bahtiyar Hüseynov, Zob hekimi Xəqani Həsənov, Gəncə İstanbul Genetics Klinikası, Ayten Sonsuzluq Mərkəzi, Regenerativ Tip Kök Hüceyrə Mütəxəssisi Ayten Aliyeva, Travmatolog Ortoped Cərrah Mahmud Bilir, Nömrə 1 Psixologiya Mərkəzi Şəkərli Diabet üzrə Mütəxəssis Doktor Sevda Qafarova, Beynəlxalq Təhsil Mərkəzi, Tibb üzrə Fəlsəfə Doktoru Cərrah Oftalmoloq Nərminə Hacıyeva və Quba Şah Taxtruskavetsin sponsorluğu ilə Səni Axtarıram başlayır. İtkin xəyalə tapıldı. Ay qız, bu sənin körpələrindir. Mən özüm də uşaq sayılırdım. Xəyaləni 2 aydır evində saxlayan kişi kim olub? Çoğlu, yoldaşı. O bildimi ki, sən iki uşağını atıb gəlmiş. Uşaqlar kimdə qalacaq? Atada? İrqar dedi ki, mən gəlib uşaqlarımı aparacağım. Mənim uşaq böyüdü bu. Yoxsa anada? Xahiş edirəm, o uşaqları məndən ayırmır. Mən uşağı vermirəm. O uşaqları sənə verməyəcəm. Birazdan səni axtarıram da. Salam, xoş gördük hamınızı. Hamını salamlayıram. Və dünən xəyaləni tapdıq, əziz tamaşaçılar. Xəyaləni tapdıq, Salyandan gətirdik. Bir il idi, ana iddia edirdi ki, mən qızımı görmürəm və qızımı axtarıram. Gördüyünüz kimi. Xəyali ilə bağlı şox xəbərlərim var sizə. Dünən efirdən sonra nələr baş verdi, qonaqlarımız var. Həmkarım İntiqam Valihoğlu studiyamızdadır. Beynəlxalq Təhsil Mərkəzinin rəhbəri və təhsil eksperti Ramal Şəmşədli studiyamızdadır. Fəlsəfə doktoru Günay Məmmədbəyli studiyamızdadır. İki dünya gözəli və işinin peşəkarı doktorlarım burada əyləşib. Bizim dəyərlimiz tibb üzrə fəlsəfə doktoru, cərrah oftalmoloq Nərminə xanım Hacıyeva studiyamızdadır. Digər doktorum isə kök hüceyrə üzrə mütəxəssisimizdir, Ayten xanım Əliyeva. Mən deyərdim ki, neçə-neçə insanların həm ayaqlarına, həm nə bilim onurğasında problem olan, o bir həm də nevroloqdur, öz işinin peşəkarıdır və mənim canımı gözəlləşdirən Elnurə xanım onsuz da gözəl idi, amma onu biraz da cavanlaşdırdı. Mən onu daha da çox sevdim. Çünki ətrafımda olan bütün insanların gözəl, cavan olması üçün əlimdən nə gələrsə edərəm və bugün Elnurə xanım göz qabağındadır ki, o Ayten xanımın əl işidir. Təşəkkür edirəm buna görə sizə Ayten xanım. Digər qonaqlarım, yazıcı, dramaturg Elnura xanım Dullayeva studiyamızdadır. Nömrə 1 Psixologiya Mərkəzinin dəyərli psixologu Səbinə xanım Bəşirzadə studiyamızdadır. Digər qonağımız isə, mən onu təqdim edəndə mütləq bu 44 günü deyirəm, 44 günlük müharibədə o əskərlərin yanında oldu. Bir doktor kimi mən ön cəbhədə olmalıyam, əskərimizə, ordumuza xidmət etməliyəm deyən mənim çox dəyərli doktorlarımdan biri, zob doktorumuz, cərrah endokrinoloq Xəqani Həsənov studiyamızdadır. Hamınız xoş gəlmişsiniz və xəyali ilə bağlı şox xəbərim. Öncə o dünən bu studiyada yaşananları birlikdə izləyək. Qızım, neçə yaşın var? 19. 19. Neçə yaşında ailə qurmuşsan? 16. 16 yaşında. Analıq hissinin nə olduğunu bilirsən, düzün denən mənə. Bilirəm, niyə bilmirəm? Qızım, bəs bir yüz uşaq atıb getmək olar. Necə atdım, necə getdim, necə onlar üçün darıxmadım? Bax, bunu mənə de bir dənə. Bilmək istəyirəm. Çarəsiz idim. Çarəsiz. Hansı? Mən özüm də uşaq idim. Necə? Mən özüm də uşaq sayılırdım. Kimdir günahkar?
İndi mi? Bu ananı niye bu vaziyete saldı? Atamın yüzünden. Atan ne inirdi ki sen? Atam içirdi, yatırdı, döyürdü. Bir ilde hardaydın? Salyanda. Salyanda. Ne inirdin bala Salyanda? Hayır. Ay kızım, Salyanda orada bir kohumun var mı? Hayır. Yoktu. Ve sonra hayır, seni kim aparmıştı? Bakı'dan, kabristanlıktan neler oldu Salyan'a gel? Tanış var idi sadece. Tanış var idi. Sual veririm kızım. Sen oraya aparan taksi sürücüsü var idi Salyan'a. O kim idi? 38 yaşlı şəxs, o kim idi? Məhəmmədlən Savuncuya gedirdim onu. Hı-hı. Sonra nə oldu? Düşdüm maşınla. Aha, sonra? Nömrəm onda qalmışdı. Nömrən qalmışdı onda, aha, sonra? Yığmışdı mənə. Elə eləncə tanış olduq. Ailəsinin yanına apardı. Səliyyən ailəsinin yanına. Ailəsinin yanına. Anası, aha, üç oğlu, yoldaşı. Aha, yoldaşı da var yoldaşı idi. Yoldaşı. Necə oldu ki, nə qədər dostluq elədiniz? Sadəcə 2 ay idi oradaydım. 2 ay dostluq elədiniz. 2 ay idi. Nə oldu ki, o səni apardı Salyana? Mən xahiş elədim. Sən dedin ki, evdə belə? Xahiş elədim ki, yerim yoxdur, o da apardı. O da səni apardı, ailəsinə necə təqdim elədi? Çöldə qalıb. Dedi, çöldə qalıb, onlar da səni qəbul elədi. Nə iş görürdün o evdə, necə idi? Heç nə, sadəcə qalırdım. İştah da görmürüm. Xeyr. İlqar. İki uşağı da bırak ki, xanımın özü də sənəti yoxdur. Mənim uşaq böyüdü bu. İlqarın bacıları, bütün yaxınları uşağa sahib çıxmaq istəyir. Sən indi mənə deyinən, mən neyiniyim? Mən uşağa vermirəm. Vermirsən? Vermirəm. Heç kimə vermirəm. Ən azından onları mən 2 il böyütmüşəm. Ən azından 2 il böyütmüşəm. 2 il mənim böyüm. Anası gəlib, oturacaq evdə, saxlayacaq uşağım, mən işləyəcəm. Mən saxlayacam o uşaqları. Dünən burada mənə bu sözləri verdi və buradan çıxar gedər evə. Evə gedəndən sonra ana otaqda uşaqlara yemək verəndə xəyalə qaçar. Xəyalə qaçıb. Aparan da yəqin yenə də o rəhimli, o çöldə evsiz, eşiksiz qalanları qapı açan taksi sürücüsü ola bilər. Etmə yoxdur. Bax, həmin məsələdir bu. Deyir, örgənmişə, yəni tövbə. Ana yazıq bir gündə, bir vəziyyətdə deyiləsi deyil. Allah heç bir ananı pis övladla sınağa çəkməsin. Mən analara yazığım gəlir. Həqiqətən də, əziz tamaşaçılar, burada o qadını qınadığımız anlarda oldu. Amma inanın mənə ki, dünənki durumdan sonra mənim Tünzaliyə bir qadın olaraq çox yazığım gəldi. Ya siz nə inirsiniz? Abala, özə dedim, mən kömək də edərəm sizə, lazım olsa, burada mənlə dava döyürdü, deyirdi ki, mən uşağımı heç kəsə verəsi döyürəm, mən uşağa özüm baxacaqam. Bala, bə hardasan? Ay taksi sürücüsü. Mənim ama Tunzali xanıma yazığım gəlmədi, Xoşqadam xanım. Gəlməz də. Niyə gəlmir? Çünki 16, öz övladına belə bu insan şəxsiyyət vəsiqəsi indiyə kimi ala bilməyib. O Tünzali xanım günahkar kimdir? Valideyn. Valideyn. Qadını deməyin. Niyə hər şeydə qadını günahlandırırsınız ha? Niyə demirsiniz ki, kişidir günahkar? İçki düşkünü, qadınını döyən, qabaqlı qapılar arxasında saxlayan. Nə istəyirsiniz bu qadınlardan? Hər ikisi də günahkardır. Evdə yaxşı kişi nümunəsi göstərməyən bu qız hər zaman tək olub. Bəli. Siz onu bilirsiniz, biz qınıyırıq. Amma bizim nə qədər tək qadınlarımız olub, heç yanında kişi olmasın. Evladına, o öz evladına necə ana olubdursa, o qız da öz evladlarına o cür anadır. Bak, eynən ot kökü üstə bitər, eynən öz ana, nətər qızına ana olubdursa, həmən qız da öz uşaqlarına o cür anadır. Siz bax, bu mebeldən düzəldə bilərsiniz. Bir dəfə sizə kimsə onu göstərsə, kimsə sizə nümunəsini göstərsə, onunu da düzəldərsiniz. O qıza nümunə göstərən olmuyor, o ailəni necə qursun? Nəyin nümunəsində? Elə mənim dediyim sözü siz təkrarlayırsınız. Mən deyirəm, ana özü nümunə olmalıydı ki, öz ana evladına. Ana da, ata da. Və yox, Günay xanım təkrarlamadı, Elnurə xanım sizin sözünüz. O tam fərqli fikir dedi, kişi nümunəsindən danışdı. Nümunə olmalıdır evdə, o nə görüb? O indi də, o taksi sürücüsü mən tərifləmirəm. Mən apanı qoyuram bir kənara, o qızının 16 yaşında qızın yanında ana olmalıydı. Dünən mən qulaq astım, qız dedi kasıbçılıq, yoxsulluq. Başa düşmədim, yoxsul olan hər kəs qaçacaq mı evindən? Kasıb olan, yoxsul olan, mən deyirəm, qaçacaq evindən. Ailə nümunəsi görməyib o uşaq. O ana onun yanında yaxşı ana olsaydı, heç o ananın o evlada qarşı hissi də yox idi. Bura gələndə dedi ki, mən gəlmişəm ki bura, mənim evlad uşaqlarının
qəyyumluğunu alsın. Hal-hazırda əməkdaşlarımız Tünzailə xanımın evindədir, canlı bağlantıdayıq. Qaçan qız anı canlı ləkədirsə, ataya 4 qat ləkədir. Ata yox deyək, ata yox deyətdir. İzləyək, kim var bizim əməkdaşlarımızdan? İlkin oradadır, hə? İlkin. İlkin, bəli, xoş gördük. Necədir Tünzailə xanımın vəziyyəti? Tünzailə xanımın yaşadığı evdə, Tünzailə xanımın vəziyyəti çox pisdir. Yəni, ayağa belə qalxa bilmir. Vəziyyəti çox gərgindir. Tünzailə xanım, necəsiniz? Özünüzü necə hiss eləyirsiniz? Vəziyyətim pisdir, yanam. Lazımdırsa sizi həkimə göndərək. Bizim əməkdaşlarımız oradadır. Yox, uşaqları müvəqqəti sığınacağa yerləşdirək. Yox, yox. Necə oldu ki o? Mən bilmək istəyirəm, xəyalə gecə saat neçədə və kiminlə qaçdı? Hadisə necə baş verdi? Xoşqədəm, xanım, mən uşaqları 9-10 işləmiş apardım içəri otaqda yatızdırmağa. Uşaqları mən yatızdırmağa aparardım. Mən də yedirdir deyirdim, deməli yatızdırmağa aparmışsan. Aha. Elə vaxtı çıxıb gedib. Sən hara gedib, valla hələ xəbərim yoxdur mən. Yaxşı, nə deyirdi axı? Burada deyirdi, uşağımı özüm baxacağım, uşağı ilqara verməyəcəm. Evə getdiniz, nə danışdınız? Hansı planlarından danışdı sizə? Heç nə danışmadı. Biraz uşaqlarla oynadı ilə de. Dedim, bana təzə gəlmişsən, uşaqların yanına, heç olmazı sən apar, yatırsın uşaqları, bana. Biraz qucaqlı ilə uşaqları. Dedi, yox, mən onları yatırsıram, mənim aparsan yatırsır. Uşaqların da saat 9-10 işləmiş, mən yatırsıram həmşə. Vaxtında yatırsıram. İndi ilə çıra apardım yatırsırmağa. O arada çıxıb, çıxıb gedim. Yaxşı, bu qız telefonu da yox idi üstündə. O taksi sürücüsü necə bunu tapıb, necə aparıb, bəlkə sənin nömrəndən zəng eləyibdi? Yox, mənim ya, nömrəm, telefonumu vermədim, axı onu nətər danışdı. Vallahi bilmirəm, o bildim ki, uşaqlarım həyatında... Bəlkə bunu aldadıblar, bəlkə evinin ünvanını demişdi, qaçırıblar, bəlkə həqiqətən başında hansısa bir dərd var, problem var. Onun başında dərd yoxdur, yenə onlara qaçırıb. Xəyalənin şəklini ekrana verin, aha. Yenə o Salyandadır, yenə ora getdi o. Salyana, gedək də, gedək o taksi sürücüsünün qapısına. Çünki onunla bağlı bizə zənglər gəlməyə başlayıb da artıq. Ancaq ora. Mən deyir taksim, mən olan evində olanda dedik ki, o taksimi də uğrayıblar. Qardaşım biri də türmədə deyil. Nə bilim, anası danışdı ki, 5 min, nə qədər borcumuz var, nə bilim, orada belə... Baxırsan ki, fərri adam da öllə. Elə danışıqlarına da. Özü ailəlidir, iki uşağı var oğlanın. Özüm gördüm mən orada. Vallah nə deyim, yəni belə, bu da ki, belə ailəli adam, uşaqları, qadın. Bəs onun xanımı hara baxır? Xanım hara baxır, yəni iki dənə uşağı atıb gələn qadını gətirib evindəki kömək eləyirəm. Valla, mən özüm də belə məhəttəl qalmışam, yəni. Buyur, mərhəmətin dərəcəsinə baxın da siz. Görün, nə dərəcədə yüksək mərhəmətli kişidir bu. İşte fərri adam diyorum. İşte fərri insan diyorum cidən. Mən olan danışığından gördüm. Fərri adam deyir, qızın nə yola düşün çəkir. Qızın da özün dilindən çıxanı oldu ki, mən onlarla gələndə yolda. Kim istəyirsən, kimdən istəyirsən, nə istəsi götürə bilirik, ala bilirik. Necə yəni, nə isə istəyəndə götürə bilirik, ala? Nə ilə alır onu? Gedə, örgədir, yoxsa qızla eləyir, bilmirəm ki, kimsə nə ilərsə götürürlər də alırlar. Yəni, almırlar da istənilən mağazaya girib istədiyi şeyi götürürlər. Yəqin ki, elənçi çıxdı olanın sözündən. Nə deyir? Yəqin elənçi çıxdı da olanın sözündən. Qızı da o acir əlində fırladır o. Hə, əladır. Bu hardaymış görəsən, pul vermədən nəsə. Mənə də yerin desəydilər, mən özüm gedərdim də elə ora. Vallahi, elə hamımız yığışaq bu efirdən gedək ora.
haradısa ora bir görək ki, kimdənsə pul almadan bazarda kimsə kiməsə nəsə versin, dükandan kimsə kiməsə nəsə versin. Bu necə baş verir? Tünzalə yenə arxasınca düşəkmi? Oca asırı da yenə qaçacaq, oca edədən al seçməyə. Yəni axtarışdan imtina edirsən? Hə, oca asırı da gedəcək olsun. O kız düzalan kızdır. Kız ama hiç olmasa da, uşaqların qəyyumluğunu almaq lazımdır. Sənədləri yoxdur. Bunları düzeltmək için bu kız lazımdır. Onu bilmirəm Allah. Aydındır. Aydındır. Xəyalə, Tünzalə, biz onu indi axtaraq. Bu heç axtarıram. O axtarıram deyəndə yerini artıq o taksi sürücüsünün qapısına, polisə vermək lazımdır ki, onu oradan çıxardaq, ən az uşaqların qəyyumluq məsələsi var, sənədləri var, bunları həll etməliyik. Sən də əgər sənə həkimə ehtiyac varsa, əməkdaşlarımıza denən sənə aparsınlar, oldu? Allah köməyin olsun, Allah pis övladlarla valideynləri üz-üzə qoymasın. Nə deyim mən? Mənim deyəcək sözüm yoxdur. Yazıq İlqar. Necə? Yazıq İlqar. İlqarı yalansa yazıq. Heç kəs yazıq deyil. Yazıq o uşaqlardır. Orada yazıq olan tərəf yoxdur. Yazıq uşaqlardır. Özdə mən xoş gedən Pamirçov Tünzaliyə də inanmıram. Onun özünün, onun özünün xəbəri də var. Bəlkə də özü də yola salıb. Dünən də burada verilişdə dedi ki, uşaqları mən istəyirəm. Heç kəsə verməyəcəm. O verməmək üçün o qızınla onun arasında olan bir plandır. Və mən buna inanıram ki, Tünzaliyənin plandır. Heç Tünzaliyə heç nə də olmuyubdur. Qəşəng cəhcəfurdu, gözünü yumurdu. Güya xəstə idi. Mən bir fikrimi deyim. Mənə elə gəlir ki, bu qızın o oğlanla bir nəsə bir zərərli vərdişdən əziyyət çəkir ola bilsin ki, burada dayana bilmir. Yəni nətər ola bilər ki, uşaqların qoyub onun yanına qaçsın. Olur da olanda olur. Bu o qədər qoyub qaçanlar var. Amma əsas odur ki, uşaqların qisməti bundan sonra o da ata və sağlam normaldırsa o İlqar. Yox, nə ata normaldır, nə də ana. Yəni bu qız normal deyil vəziyyəti. Normal olan adam yoxdur burada. Bir dənə normal olan o körpələrdir yazıqlar. Çox orada təəssüf normal edirəm. Adam yoxdur. Çox təəssüf edirəm. İndi Salyanda bu qızı görən o taksi sürücüsü ki var aparan, mən ona müraciət eləyirəm. Xəyaləni gətirirsən, anaya qəyyumluğu verir. O uşaqların taliyi ilə bağlı mən bu yola çıxmışdım. Yəni gətir, məni əziyyət verib o qapıya gətirmə. Yəni həqiqətən də iş, güc o qədər çoxdur ki, valla mən bu Ukraynada öz uşağını axtaran sonanın işi ilə bağlı Ukraynaya gedə bilmirəm. Norilskidə uşaqları, iki uşağını atası gizlin şəkildə keçirib aparan ana var burada, gedə bilmirəm. Neçə dənə uşaq məsələmiz var? Çünki mənim vaxtım gedir, məni aparma Salyana. Gətir sənədləri versin, sonra səninlə həyatını davam eləsin. Evdəki xanıma da deyirəm ki, bilirsiniz, heç nə demirəm o xanım, amma bütün xanımlara deyirəm ki, siz çox gözəlsiniz, fədakarsınız, siz qadınsınız. Bizə ən gözəl hissi Allah bizə bəxş edib də, analıq hissin. Biz dünyanın tamamını dünyaya gətirən analarıq. Biz şəxsiyyətlər yetişdiririk. Biz bilim adamları yetişdirən qadınlarıq. Biraz qürurlu olun. Biraz qürurlu olun. Ya sənin görürsən ki, evinə gənc bir qadın gətirir. Sən qadınsan. Öz sözünü de xanım, sən o evdə iki uşaq böyüdürsən. Sözünü de, sözünü demək üçün səni o vəziyyətə salan, incidən, sındıran, qürurunu ayaqlar altına atan kişiyə dözməyə məcbur deyilsən. Gedirsən, ərzəni yazırsan, məhkəmə ilə boşuyursan, o uşaqların da alimentini gözəl-gözəl alırsan ondan, getsin istəyir. Nə qədər imkansız, nə qədər ananın, atanın qovduğu qadın, qız varsa aparar evinə o da. Təəssüf. Mən belə görəndə qadınlarımıza üzülürəm. Hər gün efirdə bu qədər sözlə 13 ildir deyirəm. Qürurlu olun.
gururunuzu kiminsə sındırmasına izin verməyin. Hörmətli xanımlar, qadınlarımız, gənc qızlarımız. Oh. Bu arada Musa müəllim də gəlibdi. Musa müəllim gəldi. Çox şükür. Musa müəllim. Musa müəllim. Yəni mən həqiqətən bu vəkili çox istəyirəm də. Mən sizə çox... dünən o qədər darıxdım. Təşəkkür edirəm, qarşı oturdum. Mən istəyirəm, mənə mikrofon verin. Mən çox sağ olun. Yəni vəkil yumor hissi ondan sonra, yəni belə müdafiə, kaş ki məni də belə müdafiə edərdilər. Dəhşət. Dəhşət, siz möhtəşəmsiniz. Təşəkkür edirəm, təşəkkür edirəm. Siz də məni cəlb eləmək üçün, bu verilişə gətirmək üçün çox gözəl ifadələr işlədirsiniz. Mən də qarşılıqsız qəbul edirəm. Elə ikimiz də bir-birimizlə yola gedirik də. Gəlin, ikimiz də bir biraz o tərəfdə otur, yoxsa oturum. Gəl, yox, gəl belə eləyək. Səbinə, zəhmət olmasa, aha, otur orada. Çünki mən qorxuram, artıq. Mən yoxsa məllimə. Sizin də yerinizi dəyişə bilərəm. Hə? Keçin Xəqani mənim bu tərəfə. Zəhmət olmaz. Sizin mikrofonlarımıza fərq olmaz? Yox, fərq heç bir şey olmaz. Narahat olun. Bunlar niyə belə bu? Mikrofonu ver görüm Xəqani bəy. Ürəyimi istəyəndə, fikir söyləyəndə yan-yana deyə bilmirəm. Çox emosional reaksiya verir. Dedim, birdən Ginnəs emosional qalacaq doktor orada da. Yox, normaldır, mən oturacaq, problem. Hə, yəni deyirsiniz ki, deyirsiniz, qorxdunuz. Yox, qorxma. Mənim doktorum, ki, o qədər belə... Çəkildi hamı. Hə? Hamı çəkildi, nə olur? Hamı çəkildi ki, görsən, Musa müəllimdən hamı qorxur. Yox, qorxmaq üçün mən burada oturmadım. Mənim qorxduğum bir şey var, o da Allah dəstəqullah. Mən Musa müəllimlə niyə qorxum? Qorxacaq adam varsa, o da Musa müəllim mənlə qorxsun. Mən niyə qorxuram ki? Hə, Musa müəllim də gəldi. Deyirəm, biri itirir, biri axtarır. Biri gəlir, alıb balasının şəklini, qardaşının, anasının, qızının şəklini oturub burada ağlayır. Biri gəlib 34 il əvvəl 50 günlüyündən üzünü görmədi, heç onda da xatırlamırdı, körpə bir uşaq idi. Atasını axtarır, o birisi də onun üçün göz yaşı tökən anasını qoyub gedir, iki uşağı da atır onun üstünə. İndi o iki uşaq, mən sağ qalsam əgər, 20 il sonra oturacaq burada. Bəlkə də 20 il yox. Bir özünü dərk eləyəndən sonra, bir 5-10 yaşında, 10 yaşında belə deyək, oturub burada deyəcəkdir ki, xoş gedəm xala, axtar mənim anamı. Nurlana kimi. Nurlana da deyir, atamı axtar. Günahsız uşaqlar. Bu uşaqları bu vəziyyətə salan kişi və qadınlara mən Allah keçsin günahımdan lənət oxuyuram. Ana doğma oğlu tərəfindən küçəyə atıldı. Aldın, gətirdin, oğlan səni atdı, onu tutdu. Bəli. Bütün qohumlar anaya qarşı çıxdı. O nə danışır, hamısı yalan danışır. Başqa bir ərə gedirdi, o ərinə görə də o uşaq evdən didərgin salmaq istəyir. Nemət studiyaya gələcəkmi? Qaynananın nə işi var qızının evində? Qollarını bağlayıb, evdən xanəyə atacaq səni. Birazdan səni axtarıram da. Davam edirik, tamaşaçılar. Bu arada mən qeyd edeyim ki, bütün aksiyalarımız sizin üçündür. Həftənin 5 günü Bakıda çalışır bizim dəyərli zub doktorumuz Xəqani Həsənov. Amma əziz Mingəçevirlilər, sizə bir şad xəbər verim ki,
Doktorumuz Mingəçevirdə olacaqdı. Ayın 18-də Gəncədən, Şəmkirdən, Tovuzdan, Tərtərdən hətta Yevlaqdan Mingəçevirə yaxın olan bütün ərazilərdən zob xəstəliyindən əziyyət çəkənlər Xəqani doktor 18 iyunda Mingəçevirdə olacaq. 050 603 8182-yə zəng eləyin. Qəbula yazılın və təbii ki, Bərdə var, Qarabağ bölgəsi var. Buradan hamını salamlayıram. Məni izləyən bütün qohum əqrabaya, dosta, tanışa salam deyirəm və deyirəm ki, 19 iyunda Bərdədə mənim dəyərli zob doktorum Xəqani Həsənov olacaq. Rusiya təhsilli, Rusiyada doğulan, yaşayan amma Azərbaycanı seçib bizə xidmət edən doktorumuzdur. Zəng eləyin, gedin qəbuluna 050 603 81 82. Amma bu arada mənə hamı Bakıdan yazır. Ay, xoş gedəm xanım, biz rayona gedək. Bəs Bakı, mən sizə deyirəm, həftənin 5 günü Bakıdadır doktor. Rayona getməyə ehtiyac yoxdur. Bakıda olanlar, Sumqayıtda olanlar, həftənin 5 günü doktor Bakıda sizi qəbul edir. Və bizim dəyərli doktorumuz var burada, Aytən Əliyeva kökücəyirə üzrə mütəxəssisimiz, nevroloqumuz həm də nevroloq kimi fəaliyyət göstərir. Kökücəyirə üzrə bilirsiniz, hamı indi kökücəyirə uzmandı, amma bu xanım demir. Niyə demirsən ki, 2 il Amerikada ixtisaslaşmışsan, ay xanım? Amerikada təhsil alıb, ixtisaslaşıb gələn bir doktorsan, beynəlxalq sertifikatlı bir doktordur. İnan, mən onu dünən bildim, demir bu. Hər şeyini gizlədir. Yəni, gəncləşmək, gözəlləşmək istəyənlər, dəri cavanlaşmasında bir nayihə edənə digər nayihədə 50% endirim var. Və ya onurğanızda, dizinizdə ağrı varsa bilin, bir diz oynağı ödənişlidir, digər diz oynağı hədiyəlidir və bu aksiyalar sizin üçündür. Zəng eləyin, Aytən doktorun yanına gedin, 050-677-0026. Bir daha təkrar edirəm, 050-677-0026 əlaqə nömrəsidir. Digər bizim dəyərlimiz, oftalmoloqumuz, o da insanlar indi gedir ixtisaslaşmaq, o 2004-cü ildə ixtisaslaşıbdı. Hindistan, Amerika, Türkiyə, dünyanın inkişaf etmiş ölkələrində ixtisaslaşıb gələn bir oftalmoloqumuzdur, cərrahımızdır, göz doktorumuzdur. 25 iyunda Şəkidə olacaq doktor, indidən yazılın. 2 iyulda Bərdədə olacaq, 23 iyulda Mingəçevirdə olacaq. Yazın, bax, tarixləri deyirəm, Nərminə doktorun qəbuluna düşmək heç də asan deyil, çünki o bizim bu ölkədə barmaqla sayılacaq peşəkar doktorlarımızdan biridir. 051-552-5234, təkrar edirəm, 051-552-5234 əlaqə nömrəsidir. Mikrofonu götür. Əzizim, Sevinç xanım yoxdur, hə? Sizcə Musa müəllim məqsədli mi dünən gəlmədi? Onu özü bilər. Çünki hamı bilir ki, Sevinç xanıma biz 2 günlük icazə almışdıq. Yox, Sevinç baxımdan arxayındır. O Sevinç baxım xəyalə ilə əlbirdir. Xəyalə də nə elədiyini çox gözəl bilir. Ona görə Sevinç artıq keçib xəyaliyə də. Çünki Sevinç hamısını danışıb bunu. Baş verən hər şey. Hə, qardaşlarım necə onu günahkar bilir. Allah Allah. Bu hamısını bilir. Ay qardaş, deməli bacınızda problem var da. Bəs biz də onu deyirik də, bacım da oğlanda ölüm-dirim söhbəti olub. Ona görə dərk eləmir ki, qarşısındakı düşməndir. Anasının axrına çıxan insan odur. Amma mənə maraqlı gəldi, mən qulaq astım. Bir dəqiqə, Elnurə xan, bir dəqiqə. Yəni, indi də xəyalənin tərəfindədir. İndi ucaq başa düşür də ki, qardaşlar da bu qədər oyundan danışıb ki, Musanın mən xəyalənin, o dünənləri o gün başa düşmür. Deyək ki, necə oldu ki, sən Musadan atqaz elədin. Mən gördüm ki, 3 dəqiqə, 50 saniyə xəyalə ilə danışıb, mənlə danışandan sonra. Ondan sonra Musa yığıb sevinci. Musa, sən haradan bildin ki, mən bacımdan söz söhbət eləmişəm. Deməli, xəyalə buna deyib ki, yığ orada, oca bunu müdafiə elə. Çünki qardaşı oca başlayıb araşdırmalı. Deməli, bir daha təkrar edirəm, əziz tamaşaçılar. Elmar İsveçdə yaşayır. Anası Azərbaycanda. Pandemiya dönəmində Elmar Azərbaycana gəlib gedə bilmir, amma anasına pulunu göndərir, anası ilə danışır, telefon danışıqları. Bu pandemiya dönəmində. Amma 4 il əvvəldən Sevincin uşaqlarını aparıb gətirən ana, Elmarın anası,
Orada xəyali ilə tanış olur. Xəyali, bunların dediyi, mənim dediyim söz deyil. Elmar deyir ki, 4 il əvvəl anamın ürəyini alır, qəlbinə girir, daxil olur evə və xəyali də sıradan bir insan olmur. Yəni, bugün pula ehtiyacı olan bir qadın olmur. Çünki əgər mənim atam zəngin olsa, pulu olsa, bir zavod direktoru olsa, sex rəisi olsa, mənim kiminsə ailəsində nə işim var, hansı, birinci çox kişi qoymaz, mən uşaqlarıma indi özüm tanınan insanlar, az çox məsuliyyəti olan insan uşaqlarını qoruyur. Yəni, xəyalə durur, gedir, bu qadının qızından daha yaxın olur. Vəkil də dedi, ailənin özü də dedi ki, gecə saat 2-də belə çörək alıb aparır, yeməyini bişirir. Tortlardakı müsibət də hər gün bir tort gətirir anaya. Elmar da deyir ki, xeyrola, hər gün mənim anama niyə tort gətirirdin? Gətirirdinsə qızıllarını ver, anam öləndən sonra qızıllar yoxdur və s. və ilaxır. Düzdürmü Elmar? Bu sözləri mən demirəm, aha, Elmar deyir, düzdür? Onun qohumlarına pul verilib, atasına pul verilib, bu da elə əməllərlə anamın ürəyinə girib, mən yanındayım, hətta özü də etiraf edir ki, ana pandemiya vaxtı 60 yaşından yuxarı çölə çıxmaq olmazdı. Mən gedirdim, sənin haqq hesabları verirdim. Əvvəlcə təşəkkür edirəm. Mənim dünənləyim gəlməmə səbəbim, mən insanlara hüquq mühafizə orqanlarında, məhkəmə iclaslarında lazımam. Hüquqların müdafiəsi burada həyata keçirilmir. Bugünkü gəlmə səbəbim isə tamamilə fərqlidir. Xatırlayırsınızsa, bundan öncəki verilişdə mən türk dilində çox gözəl bir söz işlətdim. Məni... Dans edər misin? Bəli. Sən bilmirsən kiminlə dans edəsin. Qəsdən və məqsəd yönlü şəkildə. Gəl bu məsələyə keçək. İkinci bir məsələ. Bu məsələyə keçək. Mən sizə həkimdən gətirilmiş sənədi təqdim elədim. Ver. Sənədi təqdim elədim. Adam birinci gündən burada çıxışında bildirir ki... Həkisən başa düşürsən mən nəyim peşində? Adam birinci gündən burada çıxış edir ki, mənim anam korona xəstəsidir. Korona xəstəliyi ola ola xəstəxanadan çıxarım. Həkim deyib bunu mənə, havadan götürmürəm. Həkimdən... O, sabunçu həkimindən danışmıram mən. Həkimdə, həkimin kağızı var əlimdə. Azərbaycan Respublikası İcbari Tibbi Sığorta üzrə Dövlət Agentliyi Tibbi Ərazi Bölmələrinin İdarə Etmə Birliyi Sabunçu Tibb Mərkəzi. Azərbaycan Respublikası Vəkillər Kollegiyasının vəkili Musa Abdinova. Üzvü, kollegiyanın üzvü və mən burada büronun adı yazılıb, onu özüm oxumadım. Deməli, belə başa düşdüm ki, bu məktubdan ki, Musa müəllim sorğu veribdi. Həmən sorğuya cavab olaraq yazırlar ki, Sabunçu Tibb Mərkəzinin rəhbərliyi bildirir ki, xəstə Daşdəmirova Şəlalə Həbib qızı, 54-cü il təvəllüdlü, nə isə gəlir, 27-si 3-cü ay 2021-ci il tarixindən 5-i 4-cü ay 2021-ci il tarixədək baş beyin qan dövranının kəskin pozğunluğu, nə bilim, hipertonik kriz. Başqadan hanım, orada insult yazılıb. Portala vırsaq, Daşdəmirova Şəlalə korona çıxsa, onda necə? Zəhmət olmasa, axırı hissəsini oxuyun, çox xahiş eləm. Diagnozla stasionar müalicə o da olunub. Həmin zaman xəstəyə konservativ, yəni, oxşum, tədbirlər görülüb. 29.3.2001-ci il tarixində aparılan baş beyin MRT müayinəsində, nə isə bunu da keçirik. Yəni, aşkarlanıb da kəskin beynindəki hematoma aşkar olunub, reanimasiya şöbəsində... Amma sistemdə koronadır bu adam. Sonraki müalicəsinin davam etdirilməsi məqsədi ilə 5-i 4-cü ay 2021-ci il tarixində xəstəni nevrologiya şöbəsinə köçürülməsinə qərar verilib. Lakin xəstə nevrologiya şöbəsində qalmaqdan imtina edir və həmin gün qohumları tərəfindən evə aparılır. Xəstəxanada olduğu müddətdə COVID-19 xəstəliyi xəstədə aşkar edilməyib. 18 nömrəli poliklinikaya sorğu göndərin, oradan koronadır. Mən gedib ölüm kağızı alıram, həkimin nə məqsədi var, mən desin ki, anon koronadır. Mən sənə vermirəm, burada cinayət işi var. Dövlət müəssisəsi tərəfindən mənə verilmiş rəsmi cavabdır. Vəkilin işi, sorğu verib, subutlar toplamaqdır. Vəkillik və vəkillik fəaliyyəti haqqında qanuna görə subutların araşdırılmasını iştirak eləməkdir. Mən vəkil kimi öz üzərimə düşən missiyanı layiqincə yerinə yetirirəm və yetirməkdə də davam edəcəm. Mən sonuncu kəs bildirirəm və hətta ədalət hər şeydən önəmlidir. Adını unutduğum mütəfəkkirlərdən biri
gözəl bir ifadə işlədir. Deyir ki, ədaləti sarsıtmağa cəhd eləməyin. O zaten sarsılmayacaq, siz sarsılacaqsınız. Mən ədaləti... Mən mi sarsılacaq? Ədaləti... Yox, mən özür istəyirəm. Hə, elə bilmək. Mənim zaten fikrim, ədaləti sarsıtmaq mənim üçün objektiv həqiqət her şeyden daha önemlidir. Mənim, mən də insanam, mən də bu millətim, mən də bu xalqın nümayəndəsiyəm. Yox, aydındır. Musa Məlik, siz niyə icazə vermirsiniz ki, mən xəyali ilə görüşürüm? Mən vəkiliyəm onun. Adam səlahiyyətin səlahiyyətin nümayəndəsiyəm. Axı siz ədalətli vəkilsiniz. Mən yenə də deyirəm. Mən ona suallar vermək istəyirəm. Xoş qədəm xanım, siz bu, çox xahiş edirəm. Ruhi xəstədir xəyali. Niyə gəlmir efirə? Ruhi xəstədir, cəmatı təhqir eləməsən. Təhqir, sual verirəm. Ruhi xəstədir yox. Cəlb olunacaqsan. Sən bilirsən bunu. Sən hər dəfə mənə hədə qorxu gəlir. Mən səni cəlb eləmək üçün, mən cəlb eləmək üçün əlimdən gələn hər bir şey eləyəcəm. Sən o gün də mənə dedin, dizlərimi yerə atacam. Onu sənə göstərəcəm, nə tər dizlərimi yerə atacam. Mən səni göstərəcəm, mən sənə qanun göstərəcək. Mən qanun göstərəcək, mən göstərməyəcəm. Mən qanun mənim dizlərimi yerə atacaq, hə? Qanunla nəzərdə tutulmuş qaydada məsuliyyətə cəlb olunmaq üçün əlimdən gələn bütün imkanlardan istifadə edəcəm ki, bir daha sənin kimi şovmenlər insanları şantaj eləməsin. Burada şantaj nə deyim? Dərdi səri, real problemləri olan insanlar var. Neçə verilişdir sən? Xəyalə də sənin kimi adamla tanımadı barmağını. Diqqəti cəlb eləmsən. Üzr istəyirəm. Xəyalə istəyirəm. Allah, bir dəqiqə xahiş edirəm. Qarışmayın, xahiş edirəm. Qoyun fikrin desin. Allah qəlbini rəhmət eləsin. O da bizim bir anamız. Meyit hal-hazırda da, yəni lazım olarsa, qanunverici ilə nəzərdə tutulmuş qaydada ibtidai istintaqı həyata keçirən siz organı... Siz anasının ölümü ilə bağlı maraqlanana necə şovmen deyə bilərsiniz? Mən sizə sual verim. Siz Elmarın yerində olsanız, eyni addım atmazdınız, tam vicdanlı mən deyil. Mən Azərbaycan hüquq mühafizə orqanlarına güvənirəm. Sizə kim deyir ki, güvənməyin? Adam bir il keçib, adam, baxın, nə olsun, bir il yarım da, iki il də keçmişdi Elşadın anasının ölümündən. Nə oldu, gəlib çıxmayardı. Yasəmən xanım gəlməsin, gözəl gəlməsin. Bunlar real problemi olan insanlardır. Necə yəni real, onlar da eyni şeydir də. Mən görürəm onları, onlar deyir, Yasəmən xanım deyir ki, mənim 15 yaşlı oğlum özünü balkondan ata bilməz, ona atıblar, öldürüblər. Onların işi ilə bağlı olsun ki, daha sindik aparılıbdır. Onlar ibtidai istintaqın apardığı nəticədən narazıdırlar və ona görə bura gəliblər kimi. Amma bu adam, xeyr, anası ölüb, Elnurə xanım, anasının ölümü bu verilişdə araşdırılır. Bu veriliş elə onun üçündür, araşdırmadı bu verilişdə. Dəfələrlə polisə müraciət eləmişəm, qabağında nə gəzir? Dəfələrlə polisə müraciət eləyir, deyir ki, mənim anamın qızılları, demir ey mənim anamın ölümü. Bax, diqqət eləyin də. Bəs o qızıllara görə ölüb də. Mən sizə bir neçə dəfə sizə qərarlar təqdim elədim. Dedim ki, bax, diqqət edin. Əgər bir adama, bir anasının ölümü bu qədər vacibdirsə. Mən sizin qərarı gördüm, gətirdiyinizi oxudum. Bircə dəqiqə icazə verirsiniz. Bax, mənə bir dənə sualıma hamımız şuurlu, ağıllı insanlarıq da. Bax, mənim sualıma cavab verin, üzr istəyirəm. Buyurun, cavab verin, Musa mənim sual verin. Adam həyatı önəmli, anasının ölümü həyatı önəmlidir onun üçün və bunun nəticəsinə vacih olmaq istəyir. Niyə hüquq mühafizə orqanlarına müraciət eləyəndə bu günə qədər deyir ki, ancaq mənim anamın qızılları pul, var, dövlət. Bilirsən niyə, mənə psixoloq lazımdır, ha kişi. Pul, var, dövlət təhvil eləmək istəyir. Mənə psixoloq lazımdır, xəyallərin danışıqlarını qoyum onun qabağına, disim sən anan dünyasını dəyişməmişdən qabaq Azərbaycanda olmuşsan? Olmuşam. Neçə gün ana, neçə gün olmuşsan? Yəni belə deyək də, anan ölməmişdən qabaq neçə gün Azərbaycanda olmuşsan? Neçə gün qabaq gəlmişdin Azərbaycana? 3 gün. 3 gün qabaq. Yəni sən gələndə anan sağ idi da. Amma ağzı söz tutmurdu. Anan sağ idi da. Ağzı söz tutmurdu. Xəyalə mənə də deyirdi, anan yaxşıdır, ehtiyacı yoxdur. Elmar bəy, gəl, bir dəqiqə üzr istəyirəm. Musa müəllim. Siz Elmarın anası üçün Musa müəllim. Uydu da o mənə deyir, gəlmə deyirdi. Musa müəllim. Musa müəllim artıq verilişi aparır, bizim xəbərimiz yox deyən. Yəni. Xəstəxanadan necə çıxartmaq? Musa müəllim, qulaq asın. Musa müəllim. Siz artıq verilişi aparmağa başlamısınız. Bir aparıcı kimi verilişi aparmam, xahiş edirəm. İcazə verin, zəhmət olmasa mən sizə bir sual verim. Siz Elmardan daha çox o qadın üçün narahat ola bilərsiniz sizcə? Hansı qadın üçün? Anası üçün. Mən, hər bax, yox, mən konkret, söz, xahiş edirəm. Mən sözümün hər kəsdən, başlangıcında dedim. Konkret mən cavab mənim üçün objektiv həqiqət. Musa müəllim, objektivliyi qoydum. Objektiv həqiqət. Yox, siz hər kəsdən üstündür. Konkret cavab istəyirsiniz. Hər şeydən mən deyirəm, üstündür. Mən, o şəxsdən daha çox onun anasını üçün narahat olaq. Mən sizə bir daha bildirirəm. Yox, bir daha lazım deyil mənə. Elə bir dəfə lazımdır ki, hə yox, onun anası üçün ondan daha çox narahat ola bilərsiniz, yoxsa yox? Anasının ölümü üçün narahat olan insan? Yox,
Musa müəllim. Çıxıb burada şov göstərməsə çıxar verilişə. Hüquq mühafizə orqanlarına. Bir dəqiqə. Hüquq mühafizə orqanlarına. Bu manipulyasiya eləməkdir. Qulaq asın. Qulaq asın. Şov yaradı və mənim sualımı cavablasın. Şov yaradır deyir. Lütfən. Musa müəllim. Şov yaradır. Daha çox narahat. Axı, mən sizə sual verirəm. Anası ölən bir oğlandır, bir kişidir. Daha çox narahat. Anası ölən bir kişi sizcə şov yaradır? Mənim üçün obyektiv həqiqət hər şeydən önəmlidir. Obyektivi qoyduq qırağa. Mənim üçün bir şəxsin anası vəfat edib. Ondan daha çox yana bilərsiniz, hey yox. Bəli. Əgər bu suala cavab verməsəz, bu verilişdə şəxsən mənim üçün sizin dediyiniz bütün faktlar, fikirlər önəm daşımayacaq. Ona görə ki, siz çox sadə bir sualdan yayınırsınız. Deyir ki, anasını Elmardan çox mu düşünürsünüz? Yəni, ölümünə çox mu yanırsınız? Hey, yox, sadəcə cavabınız lazımdır mənə. Mən bilirsiniz nətərdir? Qardaş, sual, ay Musa müəllim, bizə kəlmə cavab verin də mənə. Cavab verə bilmək. Yox, bir kəlmə. Yox, o xanım üçün çox sadə bir sual deyə bu. Məni obyektiv həqiqət narahat eləyir. Obyektiv həqiqəti qoyduq kənara. Mənəvi tərəfdən bir dəqiqə. Vəkilliyi qoyduq. Xəyalını çıxar düzə. Həqiqət çıxar düzə. Musa müəllim. Musa müəllim, bax o sənədə uyğun. Siz ağır xəstəni stasionar müalicəsindən yayındırıb evə apararaq iltizam yazıb qol çəkməliydiniz. O iltizama kim qol çəkib və oğlanlarının icazəsi var idi mi? Bir dəqiqə. Siz evdə Gözəl. Ona müalicə eləyə bilərsiniz. İnsult bunu, xəstəni evdə baxın. Müalicə mümkündürmü? Baxın. Mümkün onu, deyil. Siz xəstəni evə ölmək üçün mü aparmışsınız? Buyurun. Siz deyəndə mən Xəyalə xanımı görmürəm deyə sizə məcburam. Siz müdafiə edirsiniz də. Həmin prosesdə mənim əlimdə video görüntülər var və mən onu sübut ispat edəcəm. Verin o video görüntüsünü. Mənim əlimdə baxın. Suallardan yayın. Xahiş edirəm o görüntüyü verin. Sağolsa cavab verirəm. Mənim əlimdə video görüntülər var və onu təqdim edəcəm sizə. Görün, adi bir sualı cavab çıxarılmağında kimlər iştirak edib? Onun qızı, bunun dostu. Onlar heç biri səlahiyyətli insan deyil. O gələn dostu, bibisi oldu, xeyri yoxdur. Həyat yoldaşı və övladları bitdi. İştirak edib xəstənin çıxarılmağında. Qolu kim çəkib? Qolu buyurun, sorğu verin, alın nəticəsini, görün kim çəkibdir. Siz doğrudan doğrudan yəni o insana inanıb suallar verirsiniz. İzahatı kim yazır? Kim yazdırır? Gedin, buyurun. Siz yəni inanıb sual verirsiniz. Kim yazır? Sadə bir suala cavab vermədi. Vermir, heç bir sual. Ona görə də heç sual verməyə dəyməz. Siz sualı verdikcə o özünü reklamlandırır. Siz onu evə yazandan sonra Xəyalə xanım onun baxıcısıydı. Ona tibbi qayğı evdə eyni stasionardakı kimi göstərmir. Xəyalə xanım ona qayğı göstərmir, heç o evdə olmayıbdı da. Bunu necə zapislər var? Bunu necə sizə isbat edək? Adam dəfbəlkə ümumən götürüləndə 3 dəfə, 4 dəfə gedib gəlib. Mən gün evdə olub hər gün. Sevinci bağlasın da evdə olub. Bir dəqiqə, Sevinci efirə bağlansın. O video görüntünü mənə verə bilirsiniz? Mən bəli, təqdim edərəm. Xahiş edirəm, mən onu efirdə gözləmək istəyirəm. Xəstəsi reanimasiya xəstəsidir. Onu evə aparmaq xəstənin ölümü ilə barışmaq deməkdir. Verilişin yarısı bu adam danışıb və biz heç birimizin sualına cavab verilməyib. Xahiş edirəm, əgər bax şovmenliyi eləmiriksə, sizin təbirinizlə deyirəm. Bir kəlmə mənim bayaqki sualıma cavab istəyirəm sizdən. Bircə kəlmə, bəli, xeyr deyəcəksiniz. Artıq bir şey lazım deyil. Aydın, buyurun. O sual axı bir mənalı şəkildə cavablandırılmaz. Ay kişi, nəsən bir mənalı? Bir dəqiqə, başqasının, başqasının anasına başqa... Siz, mən eyni əksini sual verin. Bir dəqiqə, mənə sualı verə bilməzsiniz. Burada, xeyr, burada çünki... Deyim niyə sual? Ona görə ki, siz, bəli, bəli, siz təqsirləndirilən şəxsin vəkilisiniz. Mən təqsirləndirilən şəxs demeyin. O, Elmar tərəfindən, xeyr. Siz xəyal, üzr istəyirəm, siz əgər xəyalənin adından danışa bilirsinizsə, siz mənim üçün xəyali olaraq elə xəyaləsiniz bu dəqiqə. Siz ümumiyyətlə təqsirləndirilən siz mənim üçün xəyali olaraq, xəyaləsiniz obrazı olaraq. Musa müəllim, ondan tutmayın, Elmarı dedi, Elmarı dedi. Siz hamını burada sadəcə şantajla məşğulsunuz, onu verəcəm məhkəməyə bunu. Mən deyirəm ki, mənim üçün xəyali, siz mənim üçün bu dəqiqə xəyali obrazısınız. Çünki xəyalənin vəkilisiniz, vəssalam, qardı getdi. Vəssalam, xəyaləsiniz siz, qardı getdi. Mən sizə artıq Musa müəllim kimi yox. Şərti olaraq, yenə deyirəm, şərti olaraq mən sizə artıq xəyalə kimi yanaşıram. Çünki müdafiə edirsiniz, o anlamda deyil. Şərti olaraq dedim. Mən qardı getdi. Yanlış fikirdəsiniz.
mən keçən dəfə verilişimizə dedim. Vəkilin şəxsiyyəti müdafiəçisinin müdafiə etdiyi şəxsin şəxsiyyətindən şərti dedim. Şərti və qeyri-şərti. Bir dəqiqə xanım, biraz gərginliyi azaldaq. Sevinci bağlayın. Baş sponsorumuz Batı Göz Klinikasına təşəkkür edirəm əziz tamaşaçılar. Qeyd edeyim ki, Batı Göz Klinikasında icbari sığorta ilə göz əməliyyatlarınızı həyata keçirə bilərsiniz. Bundan əlavə Türkiyənin ən məşhur oftalmoloqu Profesör Doktor Fərda Cifçi 20-22 iyun tarixlərində olacaq. O cümlədən tanınmış doktor, oftalmoloq Azərbaycanda neçə-neçə doktora dərs deyən müəllim Profesör Dilavər Elşanlı 23-29 iyun tarixlərində Batı Göz Klinikasında olacaq. Ona görə də gözünüzü etibar edin Batı Göz Klinikasına. 070-310-4033 əlaqə nömrəsidir. Təşəkkür edirəm bizim dəyərlimiz Aytən Əliyevaya, kök hüceyrə üzrə mütəxəssisimizdir. Beynəlxalq kök hüceyrə sertifikat sahibidir. Dəri cavanlaşmasında bir nayihədə kök hüceyrə edənə digər nayihə 50% endirim. Üz, boyun, əl cavanlaşması istəyənlər bir diz oynağı ödənişli, digər diz oynağı hədiyədir və bunu kim edir? Kök hüceyrə, o əsas kök hüceyrə deməli Aytən xanımın yanında. Ona etibar edin. 050-677-0026 əlaqə nömrəsidir. Beynəlxalq təhsil mərkəzinə təşəkkür edirəm. Birinci, ikinci, üçüncü qruplara imtihanlar verildi. Nəticəsi yaxşı olmayan, az bal toplayanlar gəlirsiniz Beynəlxalq təhsil mərkəzinə yenidən imtihan verib və o ballara uyğun olaraq Türkiyənin ən məşhur universitetlərinə qəbul olunursunuz. 051-401-4443 əlaqə nömrəsidir. Mənim təşəkkürüm Medera Hospitalınadır. Qeyd edelim ki, Profesor Əli Osman Qədimbəli tərəfindən bütün onurğa əməliyyatları həyata keçirilir. 055-296-66-68 bu arada 23-24-25 iyun tarixlərində neurocərrah Profesor Dr. Erkan Kaptanoğlu olacaqdır. Medera Hospitalında kəllə beyin və onurğa törəmələri, travmalardan sonra qazanılmış onurğa qırıqları, onurğa sürüşmələri olanlar 055-455-0303-ə zəng edə bilərlər. Quba, Şahdağ, Turska Sovet sanatoriyasına təşəkkür edirəm. Nə Ukraynaya, nə Rusiyaya, digər yerlərə sanatoriyaya getməyin. Orada içdiyiniz sular həmin sanatoriyada, yəni Qubaşahtaq Turskavet sanatoriyasına var və oradakı həkimlərin demək olar ki, böyük əksəriyyəti artıq Qubaşahtaq Turskavet sanatoriyasındadır. 051-226-52-33 əlaqə nömrəsidir. Xüsusi sponsorumuz Dəniz Əgecə Neyrelim Akademiyasına təşəkkür edirəm. Yəni, arıqlamaq üçün nəmədə kiçirtmə əməliyyat edin, nə də hansısa dietoloqa gedin. Şüuraltı inanclarınızı dəyişərək arıqlayın Dəniz Əgecə Neyrelim Akademiyası ilə birlikdə 077-255-44-85 əlaqə nömrəsidir. Buyur. Musa müəllim, mənim cavab vermədiyi sualım ki, var idi. O sualıma cavab verirəm və bir replikamı deyim. Bu şəxs üçün siz onun anasından çox narahat ola bilməzsiniz. Nə ölümünə, nə xəstələnməyinə. Doğrumu? Və o, öz anasının ölümünü şoya çevirir, tamaşaya qoyur, neyiniyir? Bu, əksinə sizi rahatlaşdırmalıdır. Çünki o, özü-özün biabır edir sizin təbirinizcə. Və əgər qarşı tərəfsizsə, sizin üçün bu üstünlükdür. Yəni, imkan verməlisiniz ki, o, özü-özün biabır eləsin. Bir dəqiqə, siz nədən narahatsınız? Mən ondan narahat deyiləm. Mən müdafiəçisi olduğum şəxsin adının dəfələrlə, əsasız burada səsləndirilməsindən narahatam. Və. Buyurun, Mən... Bu auditoriyada söz verirəm. Musa mən çox üzr istəyirəm. Bizim reklamlarımız fikrinizi... Bir də reklamlara ayrılırıq, davam edəcəyik qaldığımız yerdən. Elmar deyir ki, anamın ölümündə evimizə girəm, qızılları götürən, nə bilim, anamın ölümünə səbəb olan xəyalədir. Xəyali ortada yoxdur, amma onun vəkili buradadır xəyaləni. Müdafiə edir. 34 il əvvəl bir aylıq körpəsini də götürüb, Naxçıvanı tərk etdi. O burada... Ayrı ailə qurdu. İllər sonra Nurlan atasının axtarışına çıxdı. Şəkli var, bəs var. Əgər ilə yaxşı idilarsa, axtarardılar, tapardılar mən. Bu axtarışla bağlı Xoşqədəm Hidayət qızı Naxçıvana getdi. Ata ilə qızı göz yaşları ilə bir-birindən ayrılırlar.
Birazdan seni axtarıram da. Davam edirik, tamaşaçılar, davam edirik və mən qeyd edeyim ki, bizim böyük aksiyalarımız var. Bu aksiyalarda iştirak edin. Bizim ən böyük aksiyalarımızdan biri Zob doktorumuz Xəqani Həsənovun keçirdiyi, deməli, aksiyalarda həftənin 5 günü Bakıda fəaliyyət göstərir. Zob xəstəliyindən əziyyət çəkənlər 18 iyun Mingəçevirdədir, 19 iyun Bərdə, 25 iyun Şirvandadır. 050-603-8182 əlaqə nömrəsidir. Aytan Sonsuzluq Mərkəzində böyük aksiyalarımız davam edir. 2500 manata dərmanla birlikdə 10 il, 20 il, 30 il uşağı olmayanlar, aksiyanın müddəti azdır, ona görə tələsin. 050-455-8282 əlaqə nömrəsidir. Travmatoloq ortoped Türkiyənin məşhur doktoru Mahmud Bilir 18-19 iyunda Gəncədə olacaq. İndidən elan edirəm. Diz, but, çanaq, çiyin, endoprotez əməliyyatları, serebral iflic əməliyyatları istəyənlər Türkiyənin ən məşhur ortopedi Mahmud Hocanı göndəririk Gəncəyə. Gedin qəbuluna yazılın 050-994-98-90 və nömrə 1 psixologiya mərkəzində aksiyalarımız davam edir. Türkiyənin ən məşhur klinik psixoloqu Gizəm xanım ayın 20-sindən deməli olacaqdır nömrə 1 psixologiya mərkəzində. Sizin 3 aya, 5 aya, 6 aya o getdiyiniz uşağınız ki, hansı ki nitqində problem var, kəkəliyir, yaddaşında problem var. 9 aparat var, möcüzəvi aparatlar. Bunlar hamısı nömrə 1 psixologiya mərkəzindədir ki, ən qısa müddətdə uşağınız kəkələməyə son deyə bilər. Nitqində problemi varsa ona son deyə bilər. Ona görə 051-563-0147-yə zəng eləyin. Bu arada qeyd edeyim ki, nömrə 1 psixologiya mərkəzinin Qazaxda da şöbəsi artıq açılıbdır. Lənkəranda şöbəsi açılıbdır. Hər iki şöbədə ən peşəkar psixoloqlar, klinik psixoloqlar fəaliyyət göstərir. Rusiyanın və Türkiyənin ən məşhur mütəxəssisləri zəng eləyin. Bu aksiyalarda pulsuz müayinələrdən keçin. 051-563-0147. Mən bir dənə üz artıq bu məsələyə Elmarın dostu da mı qatıldı? Fikrin bildirmək istəyir. Olar bir fikri. Bir dənə anaya mən bir söz demək istəyirəm. Buyurun. Xahiş edirəm. Çünki o ananı siz analara hörmət eləyirsiniz. İnanıram ki, hörmət eləyirsiniz analara. Çünki mənə bir o gün bir həyat hekayənizdən qısaca reklam arası danışdınız. Tək başına atanızı müalicə etdirdiyini dediniz siz. Yəni indi öz valideynləri üçün bu qədər həssas olan bir insanın oğlu tərəfindən küçəyə atılan bir anaya da həssas yanaşdığını bilirəm, inanıram. Çünki atasının müalicəsi üçün bütün nəyi var? İmtina edən insansız. Gecə gündüz çalışır. Düzdür mü, Musa müəllim? Ümumiyyətlə, övladını atan analara hardan getdim? Yəni, anasını atan, atasını atan kişilərə, qadınlara necə baxırsınız? Mən o qədər həssas məsələlərə toxundunuz ki. Çünki atanız üçün? O insan deyil. Mən ona insan deyə bilmərəm. O insanlıq sizi onu çoxdan tərk edib. O üzr istəyən ifadəmə görə o heyvan hisslərlə yaşayır o adam. Mənə görə də. Mənə görə də. Əgər bir oğul, bir qız öz onu dünyaya gətirən 9 ay bətnində saxlayan qadını hər şeyi qoyuram kənara. Ana da, ana pis ola bilməz, amma olub da atıb uşağını, xəyalə kimi atıb. Uşaq evini atıb ora. Amma bir ana əgər oğul və qız tərəfindən atılırsa, mənə görə dünyanın sonudur və mən həmən övladlara çox pis baxıram. Zəhmət olmasa Elmar, o anaya, çünki ona xəbərim var. Anacan, burada danışdıqların hamısı doğruydu mu? Bəli. Dünən bu xanım gəlib, bu arada mən qeyd edeyim ki, həm sevinç artıq bura gəlir, studiyaya gəlir və Elmarın dostu. Deyirlər ki, Musa müəllimə faktlarla hər şeyi sübut edəcəyik.
Mən də xahiş edirəm biraz sürətlə gəlsin. Sevinç xanım və Elmarın dostu Musa müəllimə Musa müəllimi fakt qarşısında qoyacağını deyir. Amma bir dənə sual verim keçim ora. Bu faktları sizə sübut eləsək. Siz xəyalənin vəkilliyinə imtina edəcəksiniz? Xeyr. Aydındır. Çox sağ olun. Deməli, dünən Sona xanım gəldi bu studiyaya ki, oğlum məni küçüyə atıbdı. İzləyək bir o xatırlatmanı. Sona xanım gəlib bura ki, oğlumun, mənim evimi oğlumun əlindən alın, dövlətə verin, uşaq evlərinə satın verin, məni də sığınacağa yerləşdirin. Bu uşaq sizin doğma uşağınız deyil. Doğmadı, atası vaxt aparmışdım sizə, məndən alıb. Gətirdim, balakənə balakətdən də nənəsi saxlaya bilmədə apardı. Dittoma qoydu, sırma xəbər gəldi. Bəs sizin əlinizdən niyə almışdı uşağı? Bilmirəm, uşaq idim mən də. Gəldi, Məhrəni adına keçirdim. Necə keçirə bilərə gəl o məhrəsinin adınıza? Bilmirəm, valla mənim adım adı, yoldaşımın adını adı. Yəqin yoldaşın özü ona etibar namə verib də. Yoldaşım üç ildir, dörd ildir rüsətlədi, gəlmir, o qoymur, gəlmir. Oğlun qoymur? Hə, deyir, gəlmə. Uşağı kim qoydu uşaq evinə? Nənəsi, bibisi. Bəs deyirsən ki, mənim qaynanam, qaynatam başqa kənddə yaşayırdı, heç mənim xəbərim yox idi. Yox, mən hamısını bilirdim, gedib gələrdim o vaxtda. Nətər oldu ki, sizin uşağınıza nənə baxıb? Onun atası demişdi ki, apar ver nənəsinə. Mən doğmada dayım qızdı, onun nə deyil yalan danışdı. Sən iki ayda haradaydın, dayının yanında qalmırdın mı sən? Mən xəstəyəm. Tanısan sən az. Az. Sən çıxsan orada, o gün o gün oğlum sən çıxın orada zəlim mi edirsən? Səni indi Marif Rusiyyətdən zəng edir, səni yoldan çıxardır ki, sən Marifi buraya gətirəsən. Marifə də istəmirəm, heç. Sən 12 yaşında uşaq gətirin saxladın, 12 yaşında fermalarda inək saxladın Zenoşun fermasında, daş aldı, tökü, et tikdirdi sağ. Aparıb 2 yaşından tulayıb atasının üstünə. Atası da xəstə idi, çıxıb gedib Rusiyədə. Onu da bir dəfəm gətirmişdi bura, daimin evində. Burada yola vermədilər, bir də apardı, turladı ora, sonra bir də qayıtdı, gəldi bura. Özü atıb, hə? Bəli, özü atıbdı, özü atıbdı. O uşağı mən çox gözəl daha tanıyıram. O uşağı mənlə bir yerdə firmada işləyirdi. 13 yaşından daha bugünkü günə qədər, neçə vaxtı gedib, bir də bezin kalınqı işləyir. Onun anası başqa bir ərə gedirdi. O ərinə görə də o uşağı evdən didərgin salmaq istəyir. Sonra xanım, heç həyatda sizə kimsə gül verib, sizə kimsə gül verib həyatda, heç görməmsən, doğum günündə, bayramda, heç yerdə. Mən sizə gül vermək istəyirəm. Mən versəm, qəbul edərsiniz. Ay Allah, ağlamayın. Gələ deyil, hamısını. İkizdə mən oğlumun çıxıb getmişdi Zeynən, sonra onları sattı, gəldi, mənə xəstəlikdən qaldırdı. İndi uşaqlarını qoymur, məni danışdıram, girdi balalarını qoymur, danışdıram. Nəvələrini də görmürsən? Görürəm, qoymur, bir qapıdayıq, deyirik, danışdırmın arağızı. Nə gəldim, nə o, nə paltarımı yür. Nə qabı yür, nə mən baxır. Hamısını özmürəm, yiyib gücəm mən. İstəyirsən, alasan, hə o evi oğlunun əlindən? Bəli, alacaq. Birinci mücmədən. Musa müəllim. Musa müəllim. Bu xanımın hüquqlarını müdafiə edə bilərsiniz? Təmənnasız. Bir mənalı şəkildə. Təşəkkür edirəm. Mənə o gülü verin. Həyat yoldaşlarından o gülü almayıbdı. Heç kimsə, heç ad günündə, heç 8 martda, heç mi gül vermədilər? Hə? Mm-hmm.
Əziz övladlar, lütfən analarınızı, atalarınızı incitməyin. Mən demirəm o qadın %100. Amma... Gülçeyim! Əgər əlimdə əlac olsaydı, mənim o səlahiyyətim... Xəstəliyimdən istifadə edirdi, mənim bu gün əzaldı. Mənim o səlahiyyətim, mənim o gücüm olsaydı, övladlarını atan analara və ana atalarını atan övladlara qarşı ən ağır cəzanı verərdim. Amma mənim o səlahiyyətlərim yoxdur. Ona görə çox istəyərdim ki, qanunlar bu sahədə daha da sərtləşdirilsin. Demirəm, Sona xanım haqlıdır, əsla. Mən sadəcə fikirləşirəm ki, onun nə qədər günahı olsa da, 9 ay bətində, 9 ay o əziyyəti heç kəs, heç kimsə çəkə bilməz. Xəyalə qoyub qaçıb, o qoyub qaçmayıb. Xoş gedəm, xanım. Mən sizlə razıyam. Evlatlar ananı atırsa, demək onları üzr istəyirəm. Heyvandan heç bir fərqi yoxdur. İndi nə deyirsiniz bu qadın ki? Amma bəzən analar özləri özlərini atırlar o həyata. Bilsən, evlatlar bu şablon da olsa deyəcək, evlatlar bizim əsərimizdir. Biz evlatlarımıza nə veririksə onu bizə qaytarırlar. İnanın mənə, 90% belədir, 90%. Amma bir dənə bir şey deyəcəm, çox üzr istəyirəm, sonra söz verərsiniz Musa müəllimə. Mən dünən də baxdım bu xanıma, bir ana evladı üçün necə qarğış edə bilər? Onu mən dedim də. Evlad nə qədər pis olsa da, biz deyirik ki, ataların, anaların belə bir sözü var. Evladın acısı da şirindir, şirini də şirindir. İnsan öz evladına, canından, qanından olan insana necə qarğış edə bilər? Mənim evladın, sənin evladın, başa düşürəm, sənin evladın sənə atıbdır. Mən onu anlayıram. Amma sən də evladı 12 yaşında atmışsan. Sən də onu atmışsan. Nəsə demək istəyir? Əlimdən əlim aparırlar. Siz nə qədər mənə sübut eləməyə çalışsalar da bu mənim fikrimdir. Hörmətlə yanaşıram, amma mən istəyərdim ki, bəzən özümüzü bir neçə saniyəlik orada əyləşən insanların yerinə qoyaq. Siz niyə görə? Mən sizə deyim, qiyabid olsa mən sizin övladlarınızı tanıyıram. Nə gözəl dedin, intiqam. Qiyabid olsa tanıyıram, yəni bilirəm. Bəli. Təsirli, nə bilim, öz oturuşun, duruşun bilən, cəmiyyət üçün faydalı övladlardır. Əzim, hamı eyni olmur. Və siz də onların valideynisiniz, tamam. Siz öz övladlarınızın sizə münasibəti ilə o övladın bu qadına münasibətini bir tutmayın və siz də o qadın deyilsiniz. Tamam, başqa məsələlər deyə burada. İcazə edin, cavab verərdim, çox xayiş edirəm. Mənim anam, siz deyirsiniz, sizin evlatlarınız sabahlı, cəmiyyətdə bugün azdan çoxdan tanınandır. Bəli, doğru deyirsiniz. Amma mənim anam da, bax, həmən o qadın kimi, sabahsız, bir kənddə yaşayan, nə bilim, 7 uşaq böyüdən, o ananın da bir savadı yox idi. Aydındır, bircə dəqiqə deyənim, mən xayiş edirəm. Mühit, o qadın sevgi verməyib evladına. Mühit. İnanın mənə. Mühit. Valla ona görə mən o qarğış edən ana, o heç vaxt sevgi verə bilməz. O vaxt bu qədər də, taksi şoförünə qoşulub Salyana qaçan yox idi, da məsələ odur. O vaxt bu qədər də yox idi. Bunları da nəzərə alın. Elə o vaxtı da var idi. Bu qədər yox. Yox, o vaxtı bu qədər deyildi. Gəlin, düz dedi intiqam. Valla, mən bu verilişi 13 il əvvəl yaradarkən görəndə o müraciətləri şok oldum. Elə bildikmi, başqa bir yerə düşmüşəm. Baş verənləri görəndən sonra. Amma indi mən tez bir bağlantımız var da, hə? Qoy, mən Aytən Əliyevaya təşəkkür edim. Gəlin bura, bizim dəyərli kökücəyirə uzmanımız. Mən izləyək sujeti, izləyək, çünki Musa müəllimə sübutlar gətirilir, əziz tamaşaçılar. Bilmirəm, bundan sonra Musa müəllim xəyaləni müdafiə edəcək ya yox, onu deyə bilmərəm, bu onun öz fikridir. Amma məncə anaya, ataya qarşı həssas olan vəkil, çünki siz bunu burada tanıyırsınız, amma bəzi bizim söhbətlərimiz oldu. Bunların gələcəyi sahibi soruşur, yoxsa tələsir, nəzə tez-tez psixolog xanıma belə verilir, bilmirəm, nəməz. Gəlin bura Aytən xanım, izləyək Aytən xanımın. Salam, hürmətli izləyicilər, gördüyünüz.
gördüyünüz kimi xanımın üzündə qəhvəyi ləkələr var. Görürsünüz. Və günəşə çıxdı daha da artıq. Təbii ki, mən xanıma öz hüceyrələrindən etsəm, xanım o qədər effekt almayacaq. Çünki artıq xanımın öz hüceyrələrində bu problem vardır. Və biz bugün xanımın üzünə biz Varton jelindən almış kök hüceyrə edəcəyik və nəticəni də sizinlə paylaşacaq. Xanımın üzündə pigment ləkələri var. Belə ki, bu onun öz hüceyrələrinin xəstəliyi olduğu üçün biz Varton jelindən alınan hüceyrələrdən pasiyentimizi müalicə edirik. Gördüyünüz kimi biz Varton jelindən alınan hüceyrəni ləkələrin üzərinə vururuq və nəticəni sizinlə paylaşacaq. Varton jeli nədir? Bir mənə anlat görüm. O nə idi? O nədir? Varton jeli göbək bağından alınan kök hüceyrələrdir. Bəzən olur ki, elə patientlərimiz olur ki, onların özündə olur irsi genetik xəstəliklər və təbii ki, biz həmin anda biz həmin patientlərin öz hüceyrələrindən istifadə mənə edə bilmirik. Mənə bir nə sözdür. Sən Allah doğru deyən. Bu Varton jelini Elnura xanıma isə Elnura xanımın öz hüceyrələri ilə biz onu cavanlaşdırmışıq. Hə. Amma indi təşəkkür. Mənim oyun olacaq. Gəl bura. Həqiqətən üzü o qədər, mən ilk dəfə indi diqqət etdim də Elnura xanıma. Həqiqətən üz o qədər gözəlləş. Onsuz da Elnura xanımda elə çox problem yox idi. Amma yəni, mən sizə maşasınız. Üz biz dəri bayaq, necə gözəlləşib, necə açılıb. Biz bayaq özümüz tutuşdurduq. Bəli, çox əvvəl artıq, və sonra ilə. Bu mükəmməldir. Siz həqiqətən Elnura xanımı, mən elə hər dəfə sizi görəndə onu xatırlayacağım. Mükəmməl. Məni görəndə ayda xatırlayacağım. Amma Elnura xanımı öz hüceyrələrinə müalicə etmişik, cavanlaşdırmışıq. Bəli, hətta əllərinə baxın necə uşaq əli kimi olub. Material sanırım. Əlinizə vurun. Əlinizi də vurun. Bəs mənim əlimə bax, valla, mən yazığım vaxtı yoxdur. Qupquru, sən Allah, mənim əlimə lazımdır. Siz arıqsız da, eləyəcəm sizin əlinizə də. Nə vaxt istəsəz, gəlin sizin də əlinizi cavanlaşdır. İnşallah, mən söz verəm, tətilə çıxandan sonra oturun Elnura xanım, çox sağ olun. Gəlsin bura xanım, Musa müəllim mənə elə baxır ki, az qala studiyanı tərk eləmək istəyirəm. And olsun, Allah elə baxma, elə baxma, siz mənə hörmət eləyib gəlmişsiniz. Sona qədər də hörmət edin. Bir kişi bir qadına gentleman olmalıdır, hər zaman hörmət eləməlidir. Alqışlayın Musa müəllim. Xanım isə sizin verilişdən müraciət etdi. Üzündə ləkələnmələrdən bizə müraciət etmişdi. Əvvəli oradadır. Bir göstərin gör. Ha, demişəm ki, bunu foto şəklində gətir də mənə. Bilsiniz, baxın, görsünüz ləkələnmələri var. O, saxla burada. İlahi, bu ləkələr sizin idi. Bəli. İndi biz ona birinci proseduru etmişik. Mən çağıracam özü onu. Amma davam edəcək də. Bəli, bir aydan sonra ikinci proseduru edəcək. Ona da göbək bağı ilə elədin. Bəli, bəli, bəli. Nə dedim? Varton jeli. Varton jeli. Amma materialı özündən gətirir. Burada doktor da işi görür. Bəli, o material özündən deyil. Bəli, bilirsiniz niyə özündəndir? Çünki artıq ləkələnmələr onun öz hüceyrələrinin xəstəliyidir. Onun üçün mən ona SPF özündən alma kök hüceyrəsi etsəm, onda elə bir nəticə almayacaqdır. Çox mükəmməldir. Bəli, əllərinizə sağlıq, doktor. Bəli. Bravo, mən xahiş edirəm Ayten Əliyevanı biz alqışlayaq. Elə o Amerikada olmağın, orada təcrübə, o 2 il orada qalmağın, orada yaşamağın həqiqətən də, yəni mən bugün fəxrlə, qürurla sizi təqdim edirəm Ayten xanım. Ona görə də bəzilərindən fərqli olaraq gedib başqa-başqa işlərlə məşğul deyilsiniz. Hələ Ayten Əliyevadan bir dənə narazı olan gəlməyibdir bura. Ona görə sizə təşəkkür edirəm. Və qeyd edeyim ki, hal-hazırda da çox böyük aksiyaları gedir. Dəri cavanlaşmasında bir nayihəyə dənə, digər nayihəyə 50% indirim var. Üzünüzdə, boynunuzda, əldə, nə də bu yaşlanma görsə, qaçın Ayten xanımın yanına. Bir diz oynağı ödənişlidir, digər diz oynağı hədiyəlidir. Hədiyədir 050-677-0026. Əziz xanımlar, Rusiyadan gələnlər, Ayten xanım işləyəcəkdir, sizin xidmətinizdədir. Müraciət edin, qoy bir xanım da öz sözünü desin. Razısan, ailəlisiniz. Uşaqları var, bəli, hamı bəyənir. Var. Bəyənir də evdə. Bəli, bəli. Daim qadınlar gözəl olsun. Allah razı olsun, sizə də təşəkkürümü bildirim. Yaxşı ki, başqa yerlərə gedib gözünüzü onu bunu qaraltmadınız. Vallahi. Vallahi da, yəni o qədər şikayət gəlir başqa kök hüceyrə edən bir-iki nəfər var. 2-3 gün deyil yəni, effekti bilinir sırazı.
Yani evde kraliçasız artık. Alkışlayaq. Teşekkür ederim. Halal halal hoşunuz olsun. Teşekkür ederim. Allah razı olsun. Ben doktoruma da teşekkür ederim. Beynel halk sertifikatlı doktorum. Keçin oturun. Eyleşin. Sizi de ben alkışlarla yola salıram. Çok sağ olun. Halal hoşunuz olsun. Ve bu arada ben size bir şey deyim, əziz tamaşaçılar. Həqiqətən halallıq çok yaxşı bir şeydir. Her zaman bir yudum su da içsem deyirəm mənə halallıq verin. Ona görə də burada kimə nə inirəmsə, fərq etməz o getsin arxada nə inir eləsin, özü bilər. Mən halal edirəm. Halal edirəm. Var Ayten xanım istəyən yenə bir xanım da verim getsin də. Nədir? Sən istəyirsən? Kim idi? Diz oynağında, nə bilim, ha? Nə? Kimə? Niyə? Nə? Əyləş. Can, can, əyləş, əyləş. Əyləş, əyləş, əyləşin. Hə, can, bir... Buyurun. Belə deyim, hal-hazırda mən bir nəfərin hüquqlarını müdafiə üçün hal-hazırda vacib və onun yanında olmalıyam. Və o da xanımdır. Onu da nəzərə, onu da nəzərə almamız hüquqların müdafiəsi bəyəqlərin bildirdim. Verilişdə yox. Məhkəmədə hüquq mühafizə orqanlarında keçirilir. Hörmətli Musa müəllim. Və üzr istəyirəm. Üzr istəyirəm. İndi icazə verirsiniz. Bəli, verəcəm. Sual verim. Mən gedəndən sonra nə səsləndirirlər? Mən sabah çalışacağım ki, maksimum dərəcə gəlin və gələndən sonra o məsələlərin hamısında münasibət bildirəcəm. Və dönəm, siz çox gözəl bir söz işlətdiniz. Çox xoşuma gəldi. İmkanım oldu ki, ona baxmaq imkanım oldu. Bax, məhz o isə. Baxdın, hamısına da baxdın. Deməli, dediniz ki, Elmara çox güclü vəkil lazımdır. Bəli. Çox gözəl. Mən güclü vəkillə mübarizə aparmaq istəyirəm, hüquqi müstəvidə. Xahiş edirəm, adam müraciət eləsin, hüquqi müstəvidə mübarizəmizi aparaq. Bu müstəvidə yox. Təşəkkür edirəm. İcazə verin, niyə siz? İcazə verin mən. Bir dəqiqə, onu da ben. Buyurun, bir yox, dəqiqə, xeyr, bir dəqiqə gözlüyün, elə şey olmaz, ay Musa müəllim. Buyurun, xeyr, zəhmət olmasa, əyləşin. Suallarımız var. Buyurun, müəllim, danışın. Yo, elə olmaz. Sabah, mən siz bilirəm ki, sabah bura gəlməyəcəksiniz. Mən sizə söz verirəm ki, gələcək. Sabah bura gəlməyəcəksiniz. Sabahları, mən Musa müəllim, baxın, siz bir kişi kimi, bircə dəqiqə, dayanın, bir dəqiqə. Mən sizi yola sala bilərəm, amma siz bir vəkil kimi, bir kişi kimi söz verirsiniz, sabah burada olasınız. Bəli, mən sizə söz verirəm ki, sabah mən burada olacaq. Amma dördə çatdırmayacağım çox güman ki, altının yarısı mən burada olacaq, mütləq. Siz bilmirsiniz ki, burada bu boyda sübutlar gəlib, altının yarısından sonra... O, sübutlar gətsin, təqdim eləsin, hansı sübutları təqdim eləsin? Amma həqiqətən Musa müəllim çox səmimi etiraf elədi, dedi onlara güclü vəkil lazımdır. Bəli, mən ona görə o yeri boşaltdım ki, yanara bir güclü vəkil lazımdır. Mən vəkillə mübarizə aparmaq istəyirəm. Vəkil vəkillə mübarizə aparmaq. Bəs onu deyirəm də məndə. Üzr istəyirəm, Musa müəllim, siz hansı universiteti bitirmisiniz? Bakı Dövlət Universitetinin hüquq fakültəsi. Neçənci ildə? 2002-2006-cı ildə. Hə, mən sizdən daha öncə bitirmişəm. Xəbəriniz olsun. İstəyirəm deyəsiniz. Biləsiniz ki, mən də sizdən daha öncə Bakı Dövlət Universitetinin hüquqşünaslıq fakültəsini bitirmişəm. Təşəkkür edirəm. Və sizlərə görə mən artıq qərara gəldim ki, gedim imtihan verim, vəkillər kollegiyasına üzv olum. Mütləq. Ona görə mən artıq hazırlaşıram, imtihana hazırlaşıram. Siz layiqsiz. Çox sağ olun. Yəni, mən bu cür insanların hüquqlarını müdafiə etmək istəyirəm. Müdafiə edin, mən. Vəkil kimi. İndi səlahiyyətim yoxdur da bilirsiniz. Mənim də icraatımda o qədər... Musa müəllim, axırda o danışın birin deyin yerini. Necə? Axırda o danışsam saatlarla danışılasıdır. Musa müəllim, ay, Musa o oğlanın bir dənə sualı var sizə. Bircə dəqiqə. Axırda bir dənə danışı denən ki. Dostudur, Elmarın dostudur. Bir dənə sualını ver, geri qalanını sabaha saxlayırıq. Sualı ver, qardaş, qoy bir dənə danışı desin. Öncəliklə, xoş qədəm xanım, sizi salamlayıram. Salamları demək, Musa müəllim çox, mənə konkret, Musa müəllim gedir sabaha. Sabaha bir dənə sabah gələcəkdir. Əlində, hə? Tamam, o zaman sabah olar, elə ətraflı danışaq. Yəni, bütün sualları da verək, cavabı da verək. Tələsir, əfəndi. Nə görək, nəsə deyir deyilmə. Bacımın imzası ilə anam çıxıb, düzdür. Bilirsiniz də onu. Bacımın imzası ilə anamı sabunçu balinsasından çıxardıblar. Bilirsiniz bunu? Bacısının imzası ilə... Sevincin imzası ilə... Mən o barədə məlumatlı deyiləm.
Bəs onda niyə deyirsiniz sorğu ver, bilinir kimə? Siz bilirsiniz axı Sevinç çıxar, Sevincin imzası da orada. Mən o barədə məlumatlı deyirəm. O məlumatlı sanki belə o verini danışırsan da burada. Sənəddə Sabunçu xəstəxanasının arxivində. Musa müəllim, bir daha üzünüz kameraya. Sabah söz verirsiniz, burada olacaqsınız. Baxın. Çalışacağam. Necə? Gələcəm, gələcəm. Toy, üzrlü sayın, üzrlü sayın. Gələcəm. Dedim, bu gedəcəkdir, buradan unutacaq. Söz verdiniz kişi kimi, mən də sizi bir qadın olaraq inanıram ki, siz... Amma Elnura xanım da gəlsin. Mən Elnura xanım gəlməsə gəlməyəcəm. Baxacam, əgər Elnura xanım... Siz o göstərişləri verməyin. Göstərişləri verməyin. Burada konkret bizdə qonaqlar bir həftə öncədən çağırır. Mənə sual verirsiniz. Onlar hamısı göstərişləri. Yox, əstəğfurullah, əstəğfurullah. Suallar verirsiniz, mən cavablarım. Əstəğfurullah, xeyr. Mən öz peşəmi, mən irəli gələn suallarımı verim və inanıram ki, siz sabah burada olacaqsınız. İnşallah, bəli. İnşallah, birdən gedib xəstələnib eləyərsən. İnşallah xəstələnmərəm. Xahiş edirəm. Siz heç işinizin başında rahat işləyərsiniz. Hə, nə gözəl deyir. Nə gözəl. Təşəkkür edirəm. Sağ olun, minnətdaram. Sağ olun. Bir də Musa müəllim. Xahiş edirəm sizdən. Təşəkkür edirəm bizə baxdığınız üçün. Çox sağ olun. Çox saylı zənglər, mesajlarınız üçün dünyanın hər tərəfindən yazırsınız. Mən inanıram Musa müəllim gələcək, çünki bəziləriniz yazmışsınız ki, Xoşqədəm xanım o qaçdı, çünki faktlardan danışıldı. Mən sizin kimi düşünmürəm, çünki o milyonların qarşısında bir söz verdi, getdi. O sözünü tutmasa, sabah kim onu vəkil kimi götürə bilər? Elə bir şey yoxdur. Olmaz herhalde. İnşallah olmaz. Bu arada mən kömək edən, aksiyalarımızda iştirak edən bütün doktorlarımıza, bütün gözəl insanlarımıza təşəkkür edirəm. Və mən indidən deyim, uroloji-androloji problemi olanlar, kök hüceyrə istəyənlər, sonra digər kəkələməsi olan, nitqində problemi olan uşaqlarınız varsa, hər gün gəlin bura, mən sizi bir-bir pulsuz göndərəcəyəm. Bugün var gələnlər? Zobdan gələn var? 2-3 nəfər. Hansı xəstəliklərdən gəlmişsə deyin. Neçə ki, efirdəyik, hələ tətilə getməmişik, hamınızı yönləndirəcəm həkimlərə. Bu arada Əli Osman Qədimbəyliyə də təşəkkür edirəm. Bir onu izləyək sujetin. Şəhqüliyev Çingiz Hidayətoğlu, Xızı rayonundan gəlmişəm. Mənim ağrım beldəndir. Beldim çox ağrıyır, vur ayağıma yeriyə bilmirəm, çökürəm. Dizlərim çökür, sinirlərim ağrıyır. Ağrım tutalı 20 gündən çoxdur. Gecə vaxtı çox ağrılarım, çox sümüklərim ağrıdan dura bilmirdim, qışqırırdım. Oh, buradan başlayır, gəlir, ən çox burada belə çomalanır, bax, bu sistemdə. Həkim, bel və ayaq arxınca müraciət eləmişdir. Böyük bir pis qırtığı xaric elədik. Allah şəfa versin, necədir vəziyyətiniz, özünüzü nətə hissedirsiniz? Çox sağ olun, doktor, Allah razı olsun, çox yaxşı. Əməliyyat çox gözəl, hiss eləmədim demək olar əməliyyatı, şükür Allaha gedirəm, heç bir problem yox. Əvvəlcə ağrı yerdən qalxa bilmirdim dünən mən. İndi heç bir ağrım yox, gördüm, çoxdur bura. Allah canınızı sağ eləsin. Allah şəfa versin, keçmiş olsun. Təşəkkür edək Əli Osman Qədimbəyliyə və bu arada əməliyyatların hamısı, belə deyək, növbədən kənar əməliyyat üçün gələnlər bilsinlər, növbədən kənar qəbul edir. Bu arada mən bütün doktorlarımıza özlərin təşəkkürümü bildirirəm, xüsusilə də rayonlara gedib bizim xəstələrimizi yerindəcə qəbul edən doktorlarımız var. Məsələn, ayın 18-19-unda Mahmud Bilir Gəncədə olacaq, Gəncə İstanbul Genetik Klinikasında 050-994-98-90 əlaqə nömrəsidir. Aytən Sonsuzluq Mərkəzində 2500 manata ana ola bilərsiniz. Aksiyanın müddəti azdır deyə zəng edin, 050-455-82-82. Aytən Əliyevanın yanında bizim dəyərli kök hüceyrə uzmanımız Aytən Əliyevanın yanında. Deməli, çox ciddi endirimlər var. Diz oynağına kök hüceyrə edənlər bir diz oynağına deməli 50% indirimlədi. 050-677-0026 əlaqə nömrəsi və bizim dəyərli oftalmoloqumuz, dünyaca məşhur oftalmoloqumuz Nərminə xanım olacaq 25 iyunda Şəkidə, 2 iyulda Bərdədə, 23 iyulda Mingəçevirdə. 051-552-5234 əlaqə nömrəsidir. Nömrə 1 psixologiya mərkəzinin həm Lənkəran bölümü, artıq Qazax bölümü də açıldı və Bakıdakı şöbəsində puls
pulsuz aksiyalar sizin için. Uşağınız kekeliyirsə başka yere gitmeyin. Möcüzəvi 9 aparat nömrə 1 psixologiya mərkəzində 051 563 0147 əlaqə nömrəsidir. Bizim zob doktorumuz həftənin 5 günü Bakıda fəaliyyət göstərir. 18 iyun Mingəçevir, 19 iyun Bərdədə olacaq. 050 603 81 82-yə zəng edin. Yəni bu aksiyalar sizin için de. Ama ayana hayat yoldaşı xəttədir, hə? Hayat yoldaşını. Mikrofon var mı Elmar? Bir dənə mikrofonu verin. Anacan, gözəl ana, hayat yoldaşın bağlanmaz deyir efirə. Heç olmasa ikinci hayatından yarıdın mı? Yarıdım. Kasılıq idi, çox kasılıq idi. Vallahi kasılıq idi. Ne yalanda ne deyim ki? Yarmağına yarım. Al gözünün yaşını sen, kurban sənə, ağlama. Axırımda mən, Allah'a kurban məni vurdu. Damarları, damarı bir başım paralizə oldu. Oğlunun sizə qarşı belə bir yol tutması, sizi qovması, döyməsi, yemək verməməsi. Vallahi qabaqlar deyil olubdu, sonra ayrıldı. Ondan sonra bax, mən bu başım belə olanda oğlum bəlkə geldi. Bəlkə gəlin eləyibdi bütün bunları. Mən heç də deyə bilmərəm, gəldi məndən, məni balı səpardı, gətirdi. El ailəm, qonum qonşu, hamı köməkli elədi ki, mən qalxım ayağa. Mən 2 aydan sonra insanları tanımışam. Bəs o bir dəqiqə, bu qonum qonşu gəlib kömək eləyəndə ikinci həyat yoldaşın ortaya çıxdı mı? Mənim yoldaşım onda korona vəziyyətində Rusiyada pandemiya dönəmində. Aysa, o vaxtı gələ bilmədi. Oradan pul da göndərmədi. $1000 pul yolladı. Dedi ki, adı nədir yoldaşının? Marif. Marif bəy, xoş gördük sizi. Xəttədir həyat yoldaşın. Bəli, sizin axşamınız xeyir. Axşamınız xeyir. Deyirlər içki düşkünüsən, orada, bu evi almaq istəyirsən. Orada oturan şəxsiyyətləri salamlayıram. Hamısının axşamı xeyir olsun. Çox sağ olun. Vallahi səsindən içki düşkünü oxşamır. Aha. Mən içki düşkünü deyişəm. 20 ildən çoxdur. Biz ailə qurmuşuq. 20 ildən çoxdur. Yəni, mən onu heç vaxtı darda qoymamışam. Qoymaram da. Halal olsun, halal olsun. Mən onun belə başlayaq da, birinci, o təzdən mən başlayayım. Mənim ola bilər, biraz həyəcanlıyam. Mən dünəndən nə qədər zəng eləm, düşən bilən. İndi düşdüz. Dünən, bəli, sağ olun, çox minnətdarım. Dünən birinci ona zəng eləmişlər, o Şəmkir rayonundan. Birinci, heç mənə ehtiyacləndə o adam heç bu sonağı tanımırdı. Aha. İndi ortaya çıxıb, öy məsələsi deyir. Ki? Birinci, öy. O dünən birinci zəng eləyən Fatma xanım. Hə, heç Fatma xanım, hə, deyir ki, mən kömək eləmişim. Yalan deyir, hamısı oluyor. Deyən, deyən. Heç bir, Xoşqazam xanım. Buyurun, o yeri olsun. Kim alıbdı, siz mi almışsınız? Onu birinci mən həmən bax orada oturan o sonayla qoyuna gedirdim. Qoyuna, çoban gedirdim. Hə, çoban, hə. Bəli, mənim qaynımla bacanağım gəldi oraya. Gəldi, dedi ki bana, məhlə var, gedək alaq. Sağ olsunlar. Onlar da kömək elədi. Mən oradan həmən o çoban tapdıq, şimdi rəhmətə gedir. Vallahi ona qanı-qanı rəhmət eləsin. O mənə 2 qoyun, 2 quzu verdi. Bir dənə quzu o mənə artıq verdi. Onu bacanağım, mən, qaynım, Peşkom, Şəmkir rayonunun Qaranil kəndindən Seyfəli kəndinə Peşkom gətmişik. Gətdik, onu qaynatam apardı, satdı. Getdik, məhləni aldıq. O məhlədə qarğı mələk çıxdı. Yəni bir dəqiqə uzun uzadı danışmayın. Aldın, tikdin, hə? Aldım, tikdim, opşum. O məhlə mənim adım adı. Hə, məhlə sizin adınızadsa bu adam necə satıb onu? Mən bilmirəm. Mən bax, onu bilmək bəlkə istəyəm. Bəlkə siz etibarnamə vermişsiniz nə vaxtsa? Tövə, heç kimədə. Oğlana, bu onun oğluna siz baxmısınızmı Nemətə? O Nemətin mən dizim-dizim soğan alası çəkib onu gətirmişəm. Onu qonşudan sorsa bilərsiniz. Neyini kəndin zamanında sorsa bilərsiniz. Mən ona nə edəcəymişəm? Uşaq evindən siz mi götürdünüz onu? Uşaq evindən siz mi götürdünüz? Mən yoldaşımı göndərdim, o getdi. Mən soğan alası çəkdim, soğan alası təhlə pulunu mən ona verdim, o getdi, getdi. Bir dəqiqə. Aha. Gətirdin. Yəni, yaxşı atı olmasan da demək istəyirsən, yaxşı baxmasan, hə? Mən ona
Ozu bilsin, Allah'ı bilsin, mən ona öz balamdan artıq baxmışam. Yaxşı, bəs onda niyə bu günləri sizə qarşı, həyat yoldaşına qarşı belədir? İndi Xoşqədəm xanım, o mənə səs tutulub. Olar mı? Mən o səsi tutulayım sizə, qulaq asasınız. Orada oturan şəxsi heyətlər də ona nifrət eləyər. Yaxşı, atın o səsi, bir dəqiqə atın, səsi atın, təkrar sefirə bağlayacaq. Səs atsınlar Samirə. Oldu, oldu. Dərhal, dərhal Şahin. Oldu. Bu dəqiqə tutulayacaq onu. Ben gidebilirim axı başıma. Səsindən görürəm özü cavan adam səsidir. Ben o elə yaxşı deyil. Xanım da deyir ki, mənim gəlin qabımı yumur, paltarımı yumur, mənə baxmır. Valla mən sizə deyim, indi elə bir zəmanədir ki, heç biz özümüz əziyyət çəkdiyimiz qız övladımıza demirik ki, gətir bizim qabamıza bir stikan çay. Maşallah, sağlam qadınsız. Əliniz heç sizin... Allah evini tüsün, mən başımdan bir belə bir sümük götürürüm. Bu burasında kimin gözünü bilmem. Hanım, ben çok güzel anlayıram ey sizi. Çok güzel başa düşürəm. Ama valla aile qurmusuz, ərə getmişsiniz, uşağınızdan xəbəriniz olmayıbdı. Uşağıma atalıq eləyib, əriniz orada oturubdu. İndi öz səsindən də gördüm. Elə orada dəhsən öz kefindədir, öz aləmindədir. Öz kefində deyil, bana hər ay pul yolluyuram. Bəs ac qalmışsan axı, deyirsən ac qalmışsın. Elə ac qalır, hər ay pul göndərirsə o, əgər həyat yoldaşın. Onda sən ne deyirsən, ac qalıram, sus qalıram, mənə yemək verir. Ac qalıram, yox, deyirə də. Acdığın, suzdığın nədə qalır? Mən sözü deyirdi ki, o axırıcı. Yavaş danış, səbir. Rez yavaş danış, yaxşı eşidirəm mən. Axırıcı sözü deyib bana, elə bir söz deyim. Mən də acıqda deyirim, çıxırım. Siz acıq edirsiniz, mən onu bilirəm ki, siz nə edirsiniz, evet, acıq edirsiniz. Əgər bir ana evladının əlindən deyirsə, o evi alın, satın. Mən özüm dəhşətə gəlirəm, necə evladın əlindən almaq olar onu? Niyə almasın? Niyə almasın ev Nurə xanım? Mən evlat nə qədər pis olsa da... Mən evlatla birlikdə ev mi tikmişəm, evlada ev verir? Nə qədər pis olsa da bir an onu deməz. Ay ev Nurə xanım, yetər, əgər mənim oğlum mənim üzümə ağ olacaqsa, mən onu deyəcəm, o da imtina da edərəm. Xoş gedim xanım, maşallah, cavan əri var, cavan əri var. Evini versin, eləmi? Ay Nurə xanım, cavan əri var, özü də cavan deyində, evlada bunu döyməlidir. O ki, insanlıqdan deyil, evlatlığı qoyu kənara. Mən inanmıram ona evlat deyibdir. Bilirsiniz, bilirsiniz nə var? Bura gələn boy eləyən qadınları mən burada Günay xanım dördünü görmüşəm. Axırıncı qadın, mən Xoşqədəm xanım mənlə mübahisə elədi. Dedim, o axırıncı gələn qadın. Xoşqədəm xanım, o evladı onun ötəri özünü suya atmışdı. O qadın da qaçdı sığınacaqdan. Mən görürəm, bir qadın, bir ana, bir axsaçlı burada oturub deyirsə, balasına qarğış eləyir. Onu evdən çıxardırsa, Nurə xanım, görürsən, bu necə yandırır. Mən üzr istəyirəm. Qoy, mən pis olurum. Biz... Mən heç nə demirəm, amma mən bir onu bilirəm ki, axırıncı sözü o bana dedi. Axırıncı sözü. Aydın, biz aydın. Niyə zalımın zalimi olmaqdansa məzlumun zalimi olduq? Bu adama həyat elədiyin eləyib, qutardı getdi. Bu adama bəlkə, baxın da. Bəlkə o adama... Gücümüzü onun üstündə sınırıq. Bəlkə o adama özü-özü eləyibdi. Nə eləyibsə də vəziyyət budur da. Siz nə qədər desəniz də intiqam. Yəkünə baxın da. Mən anayam. Bildim, o qadının vəziyyəti. Daha o qadına yaxın olur. O danışan da o qadın. Qoyaq her şeyi kenara. Ucu gedir özündən danışan. Qayda ilə ev onun da evini istəyirdi. Bəs salam da. Nə istəyirsən? Ona ev borcu var. Siz bax, Musa müəllim kimi danışırsınız. Ev onda ölü özü bilər. Verəcək pay ki məsələn. Nə gidir, necə intiqam? Bir dəqiqə, bir dəqiqə. Nurə xanım laf Musa müəllim kimi danışır. Ev onun deyil. Ha, verir o başqasına pay. Onun kimi nə dəxli var? Mənim Musa müəllimdən çox fərqim var. Bəlkə Musa müəllimə biraz deməkdə, danışmaqda sən bənziyə bilərsən. Yox, yox, biz başqa sahələrik. Mən bir ana kimi, bir qadın kimi həmişə burada çıxış eləmişəm. Mən əmi kimi gəlməmişəm. Ey, bura, mən Musa müəllimə bənzəmək istəyirəm. Siz bənzəmək. Gəlmişəm bura. Bu hamımız qonaqdır. Bu nə deməkdir? Bu nədir? Ana, nə bu? İndi bu xanım ərə getməyib, tutaq ki, bu uşağı yoxdur. O danışa bilməz. İntiqam icazə verirsən. O nə deməkdir? İntiqam icazə vermirsən. Mən ana olmasam, mən analığın nə olmasını bilməsəm, danışa bilmərəm. Yox da, yəni hər şeyi analıqla ölçmək olmaz axı. Başa düşürsən mənə. Bu tərəzinin başqa tərəfi də var. Mən görürəm ki, o ananın özündə də problem var. Mən demirəm ki, oğul yaxşı eləyib. Amma onun özündə də problem var. Qadın 2 dəqiqə danışan kimi özündən gedir. Yox, ay xanım, ay xanım, səbəbsiz heç nə olmur, amma... Oğluna sevgi verməyib, oğlunu böyütməyib, əziyyət çəkməyib, bir evi var, onu da alınmaq. 34 il əvvəl bir aylıq körpəsini də götürüb, Naxçıvanı tərk etdi. O burada ayrı ailə qurdu. İllər sonra Nurlan atasının axtarışına çıxdı. Şəkli var, bəsələ.
Əgər elə yaxşıydılarsa, axtarardılar, tapardılar mən. Bu axtarışla bağlı Xoşqədəm Hidayət qızı Naxçıvana getdi. Ata ilə qızı göz yaşları ilə bir-birindən ayrılırlar. Birazdan səni axtarıram da. Hə, Nurlana, 34 ildən sonra atasın deməli axtarır, 50 günlüyündə anası alıb qucağına çıxıb. Qaynanaları, siz dəhşətsiniz. Ay, qaynanalar. Anasıyam. Mən gəlinimi oğlum qədər sevirəm. Oğlumu sevirəmsə, demək gəlinimi də sevəcəm. O mənim nəvəmin anasıdır. Necə sevməyə bilərəm? Demək gəlin pis olsa siz onu sevərsiniz? Yox, gəlin ocağa gəlin. Gəlin sizə hörmət eləmir. Xeyr, Elnurə xanım, elə deməyin. Elə gəlinlər var ki, heç də ocağa getmirlər. Deyə, ha, qız tamam nənə oturub burada. Mən demirəm, ha, qız tamam nənə deyir. Deyir ki, oğlumu gəlinim öldürübdü. O deyir, mən demirəm. Xəyali öldürübdür. Elə deməyək. Bu qismətdir, bu talidir. Heç demədiyim bir şey deyəcəm. Mənim gəlinim başqa bir bölgədən və mənim evimə, mənim aləmə düşəndə o ilk vaxtlar... İndi siz valla mən belə baxışa düşürəm, Elnurə xanım şanslıdır, bəxtəvərdir. Ay, bəxtəvərçilik vermirəm, amma şanslısınız da siz. Elnurə xanım elə bir... Göz deyəcək, mən çox deməyin, göz deyəcək sizə. Mən olanım da, mənim evlatlarımdır. Mən burada nə evimdən danışmışam, nə villa, nə maşın, məndə onlar yoxdur. Mənim bircə olanım, mənim evlatlarımdır. Vəssalam. Mənim gəlinim də çox şükürlər olsun, şükür. Mənim nəvəmin çox gözəl anası var. İnşallah. Və buna görə də çox şanslıyam. İnşallah, sağ əlinizi qoyun başıma görüm. Elnurə xanım sığorta işində. Sağ əlini qoy başıma. Görüm də, mən də belə tərif deyim. Amma mən düşünürəm ki, əgər bir gəlin saygı durmursa, yerini bilmirsə, danışığını bilmirsə, nə o ananın günahı yoxdur. Amma anacan, sənə bir xəbər verim. Bayaq sizə bir gül gətirdim, ha. Ma, bu əlimdəki gül. Bəyəndin də qəşəngdir. Bunu bir sən kim göndərib? Bunu onlar göndərib sənə. Oğlun, gəlinin. Mən istəyəm. Mən yanımda sana indirək ki, bağlı bir kısmat olmayı bilmək. Bağlıqda gəlməsin, istəmirəm. İstəmirəm, o məni yerdən yerə vurdu. Kirt uşaqlarını dindirmirəm. Mikrofonu tutun. Kirt uşaqlarını danışdırmirəm. Mənim... Elə oğul mənə lazım deyək. Valla... Mənim buraya... Parıf qoyacam, bilmirəm ha, sizin dediyinizdir. Amma... O göydəkallar! Amma tam səmimi gəlin danışaq. Mən də ana haqqında burada o qədər gözəl şeirlər deyərəm. O qədər gözəl fikirlər söyləyə bilərəm. Amma ondan qabaq siz onun qolunu bağlayıb atmışsınız sığınacağa, uşaq evinə. Yalan sözdür. Yalan söz deyil. Ondan qabaq siz etmişsiniz onu. Siz verməmişsiniz onu. Əgər bir ana evladını, bir ana, siz nə qədər danışsanız da, əgər bir ana qanından, canından olan balasını sığınacağa verirsiniz, bir dəqiqə, bir dəqiqə, bir dəqiqə, Elnurə xanım, gülü yerə attın, oğlun da gəlib bura, indi mən, deyən qoy, mən bir xəbəri verim, iki dənə önəmli xəbərim var mənim. Öncə Beynəlxalq Təhsil Mərkəzinə mən dərin təşəkkürümü bildirəcəm. Niyə? İzləyək sujeti. Mən Sultanzadə İsmail,
Mənim çoxdankı arzum idi ki, Türkiyədə təhsil alım və bunun üçün mən beynəlxalq təhsil mərkəzinə başvurdum, yaxınlaşdım. Burada çox xoş qarşılandım və mənim ixtisas seçimimdə bərqərar idim. Burada mənə potensial imtihanından keçdim və mən öz ixtisasımı seçdim. Bu şəraiti yaratdıqları üçün, bu fürsəti yaratdıqları üçün səni axtaran verilişinə və beynəlxalq təhsil mərkəzinə təşəkkürlərimi bildirirəm. Gəl bura. Bizim şəhid ailəsinin nümayəndəsi idi. Bizim balamız. Buradadır mı? Gəlsin studiyaya. Gəlsin studiyaya. Xəbərim var. Və bu arada mən qeyd edeyim ki, sponsorlar bəlkə deyim ona qədər Şahin. Batı Göz Klinikasına, baş sponsorumuz Batı Göz Klinikasına təşəkkür edirəm. İcbari siğorta ilə göz əməliyyatı etdirmək istəyənlər 070-310-4033-012-310-4033-ə zəng edin. Ölkənin bir nömrəli göz klinikası Batı Göz Klinikası Azərbaycanın peşəkar doktorları, o cümlədən Türkiyənin ən məşhur professorlarına gözünüzü etibar edin. Mən Medera Hospitalına təşəkkür edirəm. Qeyd edeyim ki, Medera Hospitalında qulaq-burun-boğaz cərrahı Tural Hacımız vizyonda da olacaq Xaçmazda 055-664-77-55 Qubaşahdağ Truskavet sanatoriyasına təşəkkür edirəm. Qeyd edeyim ki, Qubaşahdağa mütləq gedin, çünki xarici ölkələrdə, xüsusilə Rusiya və Türkiyə sanatoriyalarında içdiyiniz su, oradakı həkimlər yalnız və yalnız Qubaşahdağ Truskavet sanatoriyasındadır. 051-226-52-33 əlaqə nömrəsidir. Mənim təşəkkürüm var bizim dəyərli oftalmoloqumuz Nərminə xanım Hacıyeva, tibb üzrə fəlsəfə doktorudur. Amerika, Hindistan, Rusiya, Türkiyə daxil olmaqla dünyanın müxtəlif ölkələrində ixtisaslaşmış bir doktorumuzdur. 25 iyun Şəki, 2 iyul Bərdə, 23 iyulda Mingəçevirdə olacaq. 051-552-52-34 əlaqə nömrəsidir. Mənim təşəkkürüm var şəkərli diabet üzrə mütəxəssisimizə, doktor Sevda Qafarova. Bilirsiniz ki, illərlə Almaniyada çalışmış bir mütəxəssisimizdir. Sümü yərinməsi, xolesterin yüksəkliyi, böyrək üstü, vəz, o cümlədən düşməyən təzik, şəkər xəstəliyindən əziyyət çəkənlər 051-415-7121-ə zəng edin. Almaniyada çalışan doktorumuza, Sevda xanım Qafarovaya müraciət edin. Uroloq-androloqumuz Bəxtiyar Hüseynova təşəkkür edirəm. Bütün uroloq-androloji problemləriniz və xüsusilə də kök hüceyrə ilə sonsuzluğa son demək istəyənlər 055-694-4050-yə zəng edə bilərlər. Aytən Sonsuzluq Mərkəzinə təşəkkür edirəm. 2500 manata ana ola bilərsiniz. 050-455-82-82 əlaqə nömrəsidir. Zob doktorumuz Xəqani Həsənova təşəkkür edirəm. 18 iyun Mingəçevir, 19 iyun Bərdə, 25 iyun Şirvanda olacaq. 050-603-81-82 əlaqə nömrəsidir. Gəncə İstanbul Genetik Klinikasına təşəkkür edirəm. Ultrasəs müayinə, magnet rezonans tomografiya, kompüter tomografiyası kimi xidmətlər istəyirsinizsə, Bakıya gəlməyin. Gəncə İstanbul Genetik Klinikasına gedin. Çox böyük laboratoriyası, peşəkar doktorları var. 050-885-7007 əlaqə nömrəsi və təbii ki, nömrə bir psixologiya mərkəzində pulsuz müayinələr davam edir. Lənkəran və Qazax bölümümüzdə 051-563-0147. Hazırıq mı? Gəlsin. Gəlin. Xoş gördük. Sağ ol, xoş gördüm. Getdin beynəlxalq təhsil mərkəzinə? Bəli, getdim, çox. Elə bir universitetə girirsən, elə bir instituta girirsən. Gördün necə savadlı insanlar çalışır orada. Bəli, bəli, çox. Göstərdilər, onu ikili ekranda da bir göstərin. Buna baxın, elə bir Amerikadayım, Avropadayım. Necə gözəl bir şərait yaratmışsınız. Halal olsun sizə. Mən beynəlxalq təhsil mərkəzində çalışan bütün gənclərimizə, aydınlarımıza, Azərbaycanı belə deyə o sevən, fədakar, millətçi, vətəninə, dövlətinə, prezidentinə layiqli olan gənclərimizə deyirəm, halal olsun ki, siz bugün minlərlə gənci xaricə göndərirsiniz. Halal olsun sizə. Oğlum, sən də gəlmişdin bura, anan gəlmişdi göz yaşları ilə. Mən söz verdiyim sözü tuturam. Beynəlxalq təhsil mərkəzi də mənim kimi. Sənə bir xəbər vermək istəyirəm.
Getdin, imtihan götürdünüz. Danışın, götürdülər imtihan. Hə, biz psixoloji testdən keçirdik. Səviyyə bərələmə testi. Qabiliyyət özü istədiyi. Bəli, ixtisasını müəyyən etdi. İndicazə verir, mən açım. Yox, demə hansı universitetə. Sən qəbul olunmusan. Çox sağ ol. Və? Çox sağ ol, çox sağ ol. Yozgat Bozak Universitetinə qəbul olunmusan. İxtisas işlətmə, hə? İşlətməçi, biznes. İqtisadiyyatın işlətməsi. İqtisadi və İdari Bilimlər Fakültəsinə qəbul olunmusan. Təbrik edirəm. Çox sağ ol. Gördünüz əzizlərim, düzgün seçəndə ixtisası normal bal da topluyor, istədiyi fakültəyə də gedir. Ona görə hər birinizdən rica edirəm ki, uşaqlarınızı indiki dönəmdə özünüzün istədiyiniz universitetlərə, fakültələrə göndərməyin ki, gələcəkdə də evdən qaçmasın və ya başına bir iş gəlməsin. Beynəlxalq təhsil mərkəzi var, göndərin ora, sıfır, neçə idi mən tez bunu deyim, Şahin. Deməli, 051-401-44-43, 051-401-44-43-ə zəng edin ki, göndərsin Türkiyənin o məşhur universitetlərinə, və bu mənim gözəl balam kimi. Hə? Nailənin tapdığı açar, Kənanın ölümündəki sirri açacaq mı? Açar bura gələndən qorxuya düşürüm. Niyə qorxursan, ay malhət? Çıxmışsan bu qədər millətin qarşısına. Tural təranəni niyə təhdid edib? Tural balalarından qorxur, Tural çox şeylər bilir. Birazdan səni axtarıram da. Anacan, zəhmət olmasın, mikrofon var yanında. Eşidim. Oğlum buradadır, gülün də attın, deyirdim sizi barışdırarım. Barışdırmağa olmayacaq, ona görə kil domağa qalmış. Yəni, bir mən sizə təşəkkür edeyim, bizim bir şəhid ailəsinin nümayəndəsini ki, siz Türkiyə o cür universitetə pulsuz, parasız göndərdiniz. Çox sağ olun və dünən də, belə deyək, ailənin danladığı, imtihandan keçməyən, yaxşı bal toplamayan bir gəncimizə dəstək verdiniz. Allah sizdən razı olsun. Çox sağ olun. Reklamlara ayrıldıq, mən sizə təşəkkürümü bildirmədim və hər kəsə də deyirəm ki, beynəlxalq uşaqlar, gördünüz, az bal toplamışsınız, valideyninizin əlindən tutun, gedin beynəlxalq təhsil mərkəzi. Gedin ora. 051-401-44-43-də əlaqə nömrəsi. Gedin. Bilin ki, beynəlxalq təhsil mərkəzində diplomlar Azərbaycanda 100% tanınan Türkiyənin ən məşhur universitetlərinə gedə bilərsiniz. Neyiniyim ki, valideynlər öz istəkləri ilə balalarını oxutmaq istəyirlər. Adam həkim ola bilməyib, indi deyir, uşağım həkim olacaq. Adam iqtisadçı ola bilməyib, deyir, mənim uşağım iqtisadçı olacaq. Abala, indi siz olmamışsınızsa, sizin arzunuz yerinə yetməyibsə, övladınız mütləq getməlidir ona. Bu uşaqlara bir azadlıq verin. Qoyun, onlar istədiyi peşəsini sevsinlər və istədiyi peşəyə getsinlər. Ana, deyim mi oğlun gəlsin? Mənlik. Necə? Mənlik deyil, gəlməsin. Sizlik deyil. Bək, kimlikdir, mən yazıq neyim? Öylü eləməlisən. Bu addım nə attı? İkinci addım sənin. Hanım, bu övladdır. Sizin bu cür, yəni o gülü ora atması mənə şəxsən mənə elə o qədər pis təsir elədi ki, yəni biz birinci növbədə özümüz bir ana kimi övladlara nümunə olmalıyıq, xanım. Müdrik olmalıyıq. Siz onun böyüksüz, siz onun anasısınız. O uşaq da yəni sizin uşağınızdır da artıq. Nərminə xanım, o qədər qırıbdı ki, onu da qınamayın. Mikrofonu yaxın. Danışa bilmirəm. Mən başımla dilim tez açılıbdı. Mən qırıbdı məni. Ay Allah. Demək ki, onun nevroloji hansısa problemləri var da. Siz onu istəyib onu anlamalısınız. Bəlkə ona hansısa bizim o nömrə bir psixoloji mərkəzin yardımı lazımdır o sizə elə edib. İlaniyə də lazımdır. İlaniyə də lazımdır. Ana. Mən bayaq Elnura xanımın da fikrinə öz, yəni, yoxdur, demək istəyirdim. İki dənə burada. Hə, biraz ona görə ayrı seçkili oldu. Elnura xanım, deyirsiniz ki, fədakarlıq eləsin də, yəni, bizim analarımızda nə qədər, nə vaxta qədər fədakarlıq eləsin?
Çox gözəl, nömrə 1-in 1 nömrəli psixoloq. Mən özlədim. İcazə ver, nömrə 1 psixoloq, psixologuna cavab verim. Analar ölüncə fədakar olmalıdır. Evlatlar üçün fədakar olanlar elə anadır, qızım. Döysün, evini alsın, küçəyə atsın və ana da fədakar olsun. Və zamanı gələndə də fədakar olan analarında zamanı gələndə evlatlar onu qaytarır onları. Necə? Necə qaytarır? Belə atır çölə? Sən bunları yaxşı psixoloqsan, hələ sən bunları məndən öyrən. Necə? Buzda zadda gül aparırlar, səməni qoyurlar, ondan da oldu söhbət bağlanır. Mən də elə fikirlə Emrə xanımdan razıyam ki, fədakarlıq edərək o oğlun tərbiyə edəcək. Tərbiyə edəcək. Oğlu bugün ondan... Oğlu bugün, əgər oğul 30 yaşı o sizin üçün yenə də uşaqdır, elə deməyin. Elə deməyin. Yenə də siz ona uşaq kimi baxın. Onun siz özünüzü onun böyüyü hesab edin. Neçə yaşı olur olsun, o sizin üçün mikrofonu hər zaman verin. Uşaq olmalıdır. Ana, götür mikrofonu. Mən nə olur olsun o qadında nə qədər səhv olsa da, mən deyirəm ki, oğul da, qız da yaşlı bir anaya bunları etməz. Bəli. Xoş gedin xanım, o dediyini biz də bilirik. Ata anaya ev kimi baxan, maşın kimi baxan oğul və qızlar. Onlarla birlikdə siz ev qazanmamısınız, bildiniz mi? Mən bütün ömrümü işləməklə, çalışmaqla sərf edeyim ki, sabah gəlib oğlum məni gedib evlənəndən sonra mənə deyəcək, çıx çölə ev mənimdir. Sizin başa düşmədim. Niyə verirəm? Vermir, ana vermir. Deyir, al evimi, ver dövlətə. Üzr istəyirəm, bir dəqiqə, üzr istəyirəm. Oğlan bura bir çiçək dəstəsə göndərir, hamımız elə aziz qəhrəman. O arvadın evini alın, verin özünə. Gör, oğlan bura sabah bir pomodor ştili göndərir yoxsa yox? Nə göndərir? Gör, ora bir pomodor ştili göndərir ona. Yəni, gül zat aynədə. Yəni, gül, bu evə görə deyə o oyunlamışı. Ananı vura bilər, o əl gül göndərə bilməz. O evin gülüdür. Evə görə gəlib o gül. Nə oldu bu? 20 ildə bir dəfə gül almayıb. İndiyə qalmışdı gül alma. Mən sizin hamınızdan razıyam. Hamınız mənə deyil. Nə istəyirsiniz ürəyinizdən keçir? Sonra bir lobiya toxumuna göndərməyəcək. Deyin, amma mən deyirəm ki... Nəmət buradadır, əsəm aşaqlarına olmayıb. Bəlkə nəyəsə başa düşüb ona görə. Nəmət buradadır. Məncə də şans versin. Valla, mən böyükləri ilə görmüşəm ki, böyük şans verər, böyük bağışlayar, böyük anadır, ana. Rahat olun, qadının evini alın verin. Sizcə də xoş gələm, xanım, böyük başa düşən uşağa şans verməli deyil. Əgər bu uşaq başa düşmürsə, bu uşaq bu yaxşılığı anlamırsa, bu fədakarlığı anlamır. Gül göndərmək sadəcə burada göstərişdir. Sadəcə bu göstərişdə istifadə edir. Bu bir addımdır, xanım. Bu bir addımdır. Biz bunları barışdırmaq istəyirik. O bu addımı gəlib bura qədər. Anasının ayaqlarına... Oğlan bir addım elədi. Xanım da gərək bir addım elədi. Nəyə ki, ayaq güllə düşməklə onun ayaqlarına gəlib düşüb yalvara bilər. Gəlib də. Gəlib ən azından... Niyə biz məcbur edək ki, o evlat düşsün anasının ayaqlarına yalvarsın? Niyə o ana onu məcbur edir? Mən başa düşmürəm. Niyə o ana burada oğulmusundur? Və saçını da sığallamalıdır. Mən bəzi şeylər var ki, sizlə razılaşmıram. Bəli, razılaşmayın, hörmətlə yanaşıram, fikir müxtəlifdir. Evlad onu etməlidir, amma mən sizə bir şey deyim. Mən ən ağır korona xəstəsi oldum, korona xəstəsi, siz özünüz bilirdiniz. Həmən vaxtlarda mənim iki qızım da, oğlum da və gəlinim də var idi. Amma mənim oğlum həmən vaxtı dedi ki, nə qızlarım baxacaq sənə. Valla gözləyəcək sənə, bəsli danışdım. Mənim oğlum özü korona olula, o hər gün, siz bilirsiniz. Bilirəm, məni xatırlayıram, xatırlayıram. Yox, elə onlar da korona. Elə onlar da korona. Amma niyə? Bildim, ne bildim bu dəqiqə? Niyəsini? Mən o Xoşqədəm xanım bilir o niyə elədi onu. Elnurə xanım. Mən bilirəm, amma valla gözləyəcək. Yox, yəni, korona baxmalıdır da sizə. Mən bu nəzərə inanıram, sizi bilmirəm, mən nəzərə inanıram. Baxcamda bütün günlər bir gecədə başını yerə qoymuş. 10 saniyəlik vaxt istəyirəm, bir dəqiqə, üzr istəyirəm. Bu bir oyundur. Buna gözləyəcək. O oğlan tərəfindən. Kartların yenidən dağıdılması üçün qadının evi qaytarılmalıdır. Ondan sonra kimin kimi münasibəti nədir bilmədi. Sonra da gül göndərsin mən razıyam. Və qadını qaytarsın o evi. Ona qalsın, bala da qalsın. Üç dənə gül. Bir yerdə olsun. Bir qaytarmaq üçün gəlib. Xanım, üç qızıl gülə ev olmur. Siz deyən olsun. Üç qızıl gülün pulu təzə bazarda iki kilo ət eləmir. Bir evdən getmir. Yox, onu demirəm. Bəlkə evi anasına qaytarmaq üçün gəlib.
qaytarmaq üçün məsələsi deməli, deyil. Deməli, Nemət buradadır, əziz tamaşaçılar. Mən Neməti dəvət etmədən öncə iki doktoruma təşəkkür edəcəm. Onların biri mənim dəyərli zob doktorum, endokrinoloq Həqani Həsənovdur. Sujeti var, hə? Siz sənətlərlə verişlə müraciət eləmişdiniz zobla bağlı ki, biz sizə kömək edək müayinə olmaz. Düzdür mü? Evet. Halsızlıq, yorğunluq. Bəli, çox yerli. Sümüklərdə, əzələrdə ağrılar. Bəli. Zobunuzun müayinəsindən də heç vaxt keçməmişsiniz. Xeyr. Qudunun... Bir əsədiyi doktor belə bir üzəlirdi. Yəni, qudunu müalicə yazacaq. Yaxşı. Zobunuzu yoxladıq, sizə müalicə yazacaq. 2 aylık muhacir edilir. 2 aydan sonra tekrar gelersiniz yanıma. İnşallah şikayetleriniz azalır. Yoksa inşallah. Anacan, zobunuzu yokladı. Muhacir yazacağım size. 2 aylık. 2 aydan sonra tekrar geleceğiz muhacir. İnşallah şikayetlerinizi 90%'ını aradan götüreceğiz. Yoksa teşekkür ederim Xəqani doktora. Haftanın 5 günü Bakıda da əziz tamaşaçılar. Gəlin və burada Rəşadətin bacısı. 8 ildir qardaşını axtarır. Burada mən gördüm ki, onun problemi var, zobu var. Dedim, get göndərirəm. Burada axtarışımız gedir, sən də burada boş dayanma. Doktorumuz da sağ olsun, qəbul etdi, təşəkkür edirəm. Mən sizin kimi bacılar var, qardaşını axtaran. Baxın, oğul ananı evdən küçüyə çıxardı. Bacının borcu deyil qardaşı axtarmaq. Amma bura çıxıb qardaşını axtaran bacılara mən deyirəm, mən baş əyirəm qarşınızda. Halal olsun sizə. Ona görə sizə belə mən hər zaman qulluğunuzda, xidmətinizdəyəm. Sizin kimi bacılarım. Və Xoşqədəm xanım, bizə də elə insanlara iki qat xoşdur kömək eləməyə. Tam təməmləsiz kömək elədik, müalicəni yazdıq. Diagnoz deməyin, yəni insanlar çox başa düşmür. Mən deyim, hansı şikayətlərə mən yardım edə bilirəm, bu xanıma da onu elədim. Qadınların əsas şikayəti bir qadınlar kimi dərinin quru olması, saçların tökülməsi, səbəbsiz çəkinin artması, halsızlıq, bax belə bir problemləri. Mikrofonu yaxın tutun. Hə. Biz aradan götürürük, köməklik eləyirik. Xanımda nə var idi? Elə həmən dediyim şikayətlər, iş qabiliyyətinin azalması, yuxu pozuntuları, dərinin quru olması, saçlar tökülür və bu bir problemləri biz aradan götürəcəyik. Verin xanıma, çox şükür. Nə qədər davam edəcək? Valla, mənim o qədər nəfəsim boğulurdu. Özümü çox pis edirdim. Əllərim keyirdi, sonra gecə yuxum yox idi. Sağ olsun doktorun sayəsində, Allah razı olsun. Gözəl insan, gözəl doktor, Xəqani doktorun sayəsində mi yaxşı? Əzizim, əgər bir doktor 44 günlük müharibədə, ön cəbhədə, əskərinin yanında bir doktor kimi xidmət göstərmək istəyibsə, o peşəkardır, o işini sevəndir, o insan kimi insandır. Ona görə də mən onu çox sağ olsun, Allah razı olsun. Sağ olsun. Onun sayəsində indi nəfəs alıram, inan boğulurdum. Şükür ki, nəfəs ala bildiniz. Qoy nəfəsi, bu problemi olanlar da bilin ki, həftənin 5 günü Bakıdadır, ayın da 18-i Mingə Çevirdədir, Gəncədən gəlmək istəyənlər də Mingə Çevirə gəlsin. 19 iyunda Bərdədədir, 25 iyunda da Şirvandadır. Bu cür dəyərli doktoru sizin üçün göndərirəm. 050-603-81-82-ə zəng edin, doktorun qəbulunu yazın. Doktor, sizə təşəkkür. Ana doğma oğlu tərəfindən küçəyə atıldı. Aldın, gətirdin, oğlan sənə atdı, onu tutdu. Bəli. Bütün qohumlar anaya qarşı çıxdı. O nə danışır, hamısı yalan danışır. Başqa bir ərə gedirdi, o ərinə görə də o uşaq evdən didərgin salmaq istəyir. Neymət studiyaya gələcəkmi? Qaynananın nə işi var qızının evində? Qolları bağlayıb, evdən xanaya taşıb səni. Birazdan səni axtarıram da. Təşəkkür edirəm sponsorlarımıza, Batı Göz Klinikasına, baş sponsorumuza təşəkkür edirəm. 073-310-40-33, xüsusi sponsorumuz Medera Hospitalına təşəkkür edirəm. 055-455-03-03, xüsusi sponsorumuz Dəniz Egecə Neuroelim Akademiyasına təşəkkür edirəm. 077-255-44-85, Cərrah Avtolmoloq Nərminə xanım Hacıyevaya təşəkkür edirəm. Bütün göz əməliyyatlarınızı həval edə bilərsiniz. 051-552-52-34, Quba Şahdağ Turskavet
sanatoriyasına gedin, istirahətinizi də, müalicənizi də orada edin. 051-205-0642. Urolog androloqumuz Bəxtiyar Hüseynova təşəkkür edirəm. 055-694-4050. Gəncə İstanbul Genetik Klinikasına təşəkkür edirəm. 050-885-7007. Cərrah endokrinoloq Xəqani Həsənova təşəkkür edirəm. Həftənin 5 günü Bakıda fəaliyyət göstərir. 050-603-8182. Ortoped travmatoloq Mahmud Bilirə təşəkkür edirəm. 18-19 iyunda Gəncə İstanbul Genetik Klinikasında olacaq. 050-994-98-90. Ayten Sonsuzluq Mərkəzinə təşəkkür edirəm. 2500 manata sonsuzluğa yox deyə bilərsiniz. Ayten xanımın mərkəzində 050-455-82-82. Nömrə 1 Psixologiya Mərkəzinə təşəkkür edirəm. Türkiyənin və Azərbaycanın peşəkar psixologlarının çalışdığı və möcüzə aparatların olduğu bir mərkəzdir. Müraciət edin 051-563-0147. Kök hüceyrə üzrə bizim uzmanımız, doktorumuz Ayten xanım Əliyevaya təşəkkür edirəm. Cavanlaşmaq istəyən və ağrılara yox demək istəyənlər 050-677-0026-ya zəng edə bilərsiniz. Şəkərli diabet üzrə mütəxəssisimiz Sevda xanım Qafarovaya təşəkkür edirəm. Qeyd edeyim ki, Almaniyada uzun illər çalışıb gələn doktorumuza, əgər şəkər xəstəliyiniz varsa, gedin, müraciət edin 051-415-7121 əlaqə nömrəsidir və təbii ki, Beynəlxalq Təhsil Mərkəzinə təşəkkür edirəm. Uşaqlarınız imtihanlardan uğursuz nəticə əldə ediblərsə, sizin günahınızdır. Övladlarınızı götürün, aparın Beynəlxalq Təhsil Mərkəzində imtihan yenidən verəcək və Türkiyənin ən məşhur universitetlərinə qəbul ediləcək. 051-401-4443 əlaqə nömrəsidir. Hər kəsə təşəkkür edirəm. Zob üçün gələnlərimiz var idi. Qalxın ayağa. Zob üçün gələnlər. Sabah neçədə gəlsinlər yanınıza? Saat 8-də gəlirsiniz, gedirsiniz doktorun yanına, sizi müayinə edəcək və qərarını mənə deyəcəkdir. Bir nəfəri mən bura dəvət etmək istəyirəm. Bilirəm, Nemət də gözləyir, məni bağışlasın. Anası üçün gəlibdir. Amma bir nəfəri mən dəvət edirəm. Deyim, kim üçün gəlmişdi? Verin Cəlalın görüntülərini. Yeriyərkən, yəni yürüyərkən, ilk gedəcəyin yer haradır oğlum? Hara gedəcəksən yürüyərək qaça-qaça, hansı işi görəcəksən? Bu balamız Cəlaldır. Cəlal öz anasını axtarmaq üçün səni axtarrama çıxıbdı. Və sonradan məlum oldu ki, Cəlal əslində doğularkən sağlam doğulub, amma sonradan o, bax belə, əlil arabasına möhtac olubdu. Xəstəliyinin adını da dedilər. Yox. Miyopatiya xəstəliyindən əziyyət çəkir bizim balamız və Özkandan Şirkətlər qrupunun rəhbərinin həyat yoldaşı, Məltəm xanımın həyat yoldaşı efirdən bizim efirimizə baxarkən bizim balamızı Cəlalı görübdü və efirə zəng edib, həkimlər 50 min dollar pul istəmişdilər. 50 min dollar istənmişdi bu ayağa qalxması üçün. Bahadur bəy zəng etdi bizim studiyamıza ki, mən kömək edəcəyəm. Bilirsiniz ki, biz neçə uşaq göndərmişik Türkiyəyə və o uşaqlardan bəzilərinin, məsələn, Aysunun ikinci yan bir xəstəliyi çıxmışdı, mən Ceyhunun pulundan müəyyən bir hissəni ora verməyə məcbur oldum. Digər, bizim o 50 min dollarımız çatmayacaqdı. Məltəm xanım dedi ki, biz də kömək edərik, amma sonradan Bahadur bəy ki, görüb, xoş qədəm xanım, biz o uşağa əlimizdən gələn edəcəyik və mən onun xərclərini öz üzərimə geri qalan, xərcləri öz üzərimə götürmək istəyirəm, dedi. Bugün də Bahadur bəy buradadır studiyamızda. Dəvət edək onu. İkili ekranda bizim gəlin, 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 xoş gəlmişsiniz. Bizim dəyərlimiz Bahadur bəy. Nə yaxşı gəldi, çok iyiyim, siz nasılsınız? Çok teşekkür ederim. Ya ne kadar büyük bir kalbə sahibsiniz. Estağfurullah, çok teşekkür ederim. Ya ne kadar, bir de işittim ki çocuklar için, o atılan çocuklarımız, balalarımız için güzel bir mahnı hazırlayırsınız, evet. Şarkı hazırlayırsınız. Bitti, bitecek neredeyse. Hazırladık neredeyse. %90 bitti. Çok teşekkür ederim. Çok sağ olun. Vallahi siz bravo. Bugün benim Cəlalım studiyaya nedense Nigar Hanım'a değilim ama Nigar Hanım dedi ki,
buraya gələ bilmədi. Bizim cəlalımız budur. Əslində bugün Bahadur bəy cəlalı buradan studiyadan götürəcəkdi. Çünki gedir, özü ilə bərabər Türkiyəyə aparacaq. Evet. Türkiyəyə götürəcəm. Mən duyğusal bir insanım ya, biraz. Yaradıcı insanlar duyğusal olur, evet. Bahadur bəy. Mən o qədər mutluyam. Birinci, sizin kimi qəlbi gözəl, iyi qəlbli bir insanı tanıdım. İkinci, bir anasız, babasız uşağa əl tutursunuzsa, Allah daim sizi qorusun. Amin, hepimizi inşallah. Mən də çox mutluyum. Meltem sizi tanıdığıma, burada olduğuma. Meltem xanımı öpüb bağrıma basıram. Mükemmel qadın, gözəl qadın. Teşekkür ederim size. Çok teşekkür edersin. Yani Allah bize veriyor, biz de elimizden geleni yapıyoruz. Yapacak bir şey yok. Yaradan ne diyorsa oluyor. Oğul anana atı vay Bahadur Bey. Oğul annesini atmış dışarı. Annenin kendi evinden çıkarmış ha bir de. Belə bir zamanede, belə bir dünyada eğer yad bir insan birine yardım edirse evet. Sevinmek lazımdır. Çok ve yaxşıları iyi. Koruyun. Size biri bir yaxşılık edirse koruyun onları. Kesinlikle koruyun. Kesinlikle. Anne ya. Ağlama ana ağlama. Ağlama ağlama. Yani gitmek istiyorsun. Tabii yani. Ağlama ağlama. Hay Allah, indi Bahadur bəy deyəcək, onu da aparıram özümlə. Onu da mı aparmaq istədin? Ağlayacaq Bahadur bəyin o qədər kövrək... İnanılmaz duygusalım şu anda, gerçekten. Çok duygusalım ya. Otur yanında. Ne diyebiliriz ki yani? Bir şey diyemiyoruz ki. Otur Bahadur Bey, size biraz tamam. Geç bırakacağım. Tamam olur. Otur, nece eliyek? Tabii. İste bir dene Ayten Hanım, siz zahmet olmasa o tarafa geçin. Koyun Bahadur Bey otursun. Valla. Nece? Ben onu gedim. Onun anası kucaklamayıp, ben de gedim onu kucaklayayım. Onun anası da ona sevgi vermeyip, ben gedim ona biraz az da olsa sevgi verim. İcazə verin, ben onunla görüşürüm. Analar müqəddəsdir. Hə, analar müqəddəsdir, xəyalə də müqəddəsdir. Hə? Yox, xəyalə müqəddəs deyil. Mən doğrudan da ana adına layiq olanlara müqəddəs deyirəm. Amma xəyalədən fərqli olaraq o balasını atmayıb. Bu qədər acımasız olmayın, Elnurə xanım. Yox, atıb, 12 yaşında sığınacaqdan götürüb. Gəlin, onun birinci hər şeyi olduğu kimi deyək, gözəl bacım. Hər şey olduğu kimi. İcazə verin, mən gedim Nəmətin yanına. Nəməti gətirə bilir, Nəmət gəlib. Buradadır amma deyir, studiyaya çıxmaq istəmirəm. Mən gətirəcəm. Mən gətirəcəm. Söz, mən ona söz vermişəm, amma əgər siz onu, nə bilim, görüşmək istəyirsinizsə, buyur. Bu arada mən Nərminə xanıma bir təşəkkür edim. Gəlin bura, bizim dəyərli oftalmoloqumuz Nərminə xanıma təşəkkür edirəm. Elnurə xanım görək Nəmət bəy studiyaya çıxaracaq. Ana çıxıbsa, hamı bilir ki, bu Nəmətin anasıdır da. Mənim anam deyil ki. Gəlsin, sujetimiz mi var, yoxsa izləyək. Dış çap gözlük əməliyyatlarındayıq. Bugünə 5-ci əməliyyatımızdır. Pasiyentimizin 4 yaşı var. Daxili çap gözlüktür. Əməliyyatını etdik, çox uğurlu keçdi. Pasiyentimizin gözünü düzəltdik. Dünən Elcan əməliyyatı oldu. Daxili çap gözlüyüdür. 3 əzələ etdik ki, gözləri tam düzəlsin. Ona görə gözlər bugün bir balaca qıyılıb, amma gözlərimiz tam düzülüb. Çox yaxşıdır nəticə. Bax, belə Elcanın gözü, hər iki gözü çəpləşirdi, həm də yuxarıya doğru çəpləşirdi. Yuxarıya doğru çəpliyi ilə düzəltdik. Maması necədir, xoşunuza gəldi. Çox sağ olun. Çox gözəldir, maşallah olsun. Halacan olsun, sağ biləsin. Artıq nəticəni görürsünlər. Bir ay sonra inşallah gözlər tam açılsın. Qaba sonra şəkilləri tutuşduracaq. Görəcəksən nəticə necədir. Siz təmin edirik. Yəni, nəticəni. Çox sağ olun. Halacan olun, sağ olun. Sən də sağ ol. Mən təşəkkür edim Nərminə xanıma. Gəlibmi, buradadırmı? Gəlsin, niyə gəlmir o zaman studiyaya? Gəlin bir Nərminə xanıma alqışlayaq. Və bu arada 25 iyunda Şəkidə, 2 iyulda Bərdədə, 23 iyulda Mingəçevirdə olacaq. Şəmkirdə də olacaq. Şəmkirdə 9 iyul. 9 iyulda. 051-552-52-34
əlaqə nömrəsidir. Yavaş-yavaş gəlin, yavaş-yavaş alqışlayın bu balələri. Bu balanın əməliyyatı dünən olub, Xoşqədəm xanım. Ona görə bir balaca gözü qıyılıb. Onu da qeyd etmək istəyərdim ki, bu gəliz növçəpliydi. Adətən 2-3 əməliyyat ilə düzəlir. Amma şükür, yəni bizə bir əməliyyat ilə düzəltdik. İnşallah ki, təkrar-təkrar əməliyyatlara ehtiyac olmaz. Bir də bilirsiniz, Xoşqədəm xan, bu uşaqlar gəlirlər, yəni heç görmələr normal deyil. Yəni ondan qabaq imkansızlıqdan müraciət etməyiblər, görmələri də zəifdir. Bundan sonra 15 yaşa qədər inşallah gələrsiniz, həm də görməsini də 100% çatdıraraq xüsusi aparatların vasitəsilə. Vallahi Nərminə xanım möhtəşəmdir. Gəlin bir alqışlayaq Nərminə xanımı. Və sizə minnətdaram ki, mənim bu aksiyalarımda ən yaxından iştirak eləyən doktorsunuz. Halal olsun sizə. Təşəkkür edirəm. Əyləşin, əyləşin. Sözünüz varmı? Çox sağ olun. Hər birinizə dərin təşəkkürümü bildirəm. Sizə də, Nərminə xanıma da. Allah canım sağ olasın. Çox sağ ol. Siz də bolələr heç Nərminə xalaya vermək istəyirsən gülü. Ver. Haydi, qıvırcıq, disav olun. Sağ olun, təşəkkür edirəm. Göz üçün gələn varmı bura? Siz sonra kim? Göz üçün yoxdur. Nərminə xanım, o axsaqqalı götürək. Tamam, göndəririk. Sabah neçədə gəlsin? Gələn həftənin ikinci günü doktorun yanına git. Tamam mı? Valla, bugünləri heç mən Nurlanaya xəbər verməliyəm, qalmışam belə. Yəni, bugünləri belə gərgin bir Məhəmmədin nənəsini görürəm. Məhəmməd necədir? Nurə xanımı geri qaytar, ay İntiqam bəy. Bəlkə sən qaytarasan, mən qaytara bilməyəcəm. Məhəmməd necədir? Məhəmməd yeriyir, yavaş-yavaş yeməyə düşür. Sizə minnətdarıq. Bilirsiniz ki, Məhəmməd üçün pul yığmışdıq, göndərmişdik Türkiyəyə. Müalicəsi də gedir, amma indi yaxşıdır. İndi yaxşı. Görüntünü keşkə götürsəydilər. İlli əməliyyatı oldu sizin sayənizdə. Şükür, Türkiyədə. İzmirdə Ege Üniversitetindədir, xəstəxanasında, şükür. Yaxşı baxılar. Yaxşı, bura nə üçün gəlmişsən bugün? Buraya gəlmişsəm, Xoşqədəm xanım, Facebookdur, nədir bilmirəm. Orada Məhəmmədin şəkilini qoyub, kart qoyublar, budur bax. Məhəmmədin adını yazıb, pul yığırlar. Gəlmişsəm ki, xaş eləyirəm. Deməli, yalandan Facebookda bunu qoyublar, Məhəmmədin adına pul yığırlar. Məhəmmədin şəkilidir, siz burada efirə verdiyiniz şəkildir. Bəli, bizim efirə verdiyimiz şəkildir o. Onu qoyub pul yığırlar. Ayıb olsun, elə adamlara lənət olsun. Siz bununla bağlı hüquq mühafizə orqanlarına da gedin, rəsmi şəkildə müraciət eləyin. İnsanların hissləri ilə oynayan ən çox sosial şəbəkələrdə oturanlardır bəziləri. Elə adamlara qarşı amansız olmalıdır. Sizin yazığınız gəlmirmi bu kişiyə? Bax, uşağı bu dəqiqə xəstəxanada nə vəziyyətdədir? Nə vəziyyətdədir uşağı? Belə adamlara kömək eləyə bilmirik ki, insanlar çox pul ödədilər bir ayda. Siz nə edirsiniz? Ayıb olsun sizə. Çox sağ olun. Burada Məhəmmədə kömək elərdi bütün hamı. Çox sağ olun. Bütün xalqıma minnətdarım başda Ayrıbək kanalına. Xoşqədəm xanım sizə. Ancaq böyle işlər... Çox sağ olun. Çox təşəkkür edirəm. Anacan, oğlun gəlibdir. Görək gəlirmi? Elnurə xanım, olub belə olmaz. Ay, Elnurə xanım, nə oldu? Gəlməz, o heç vaxtı gəlməz. Nədir? Nə deyirsən? Gəlməz, heç vaxtı o gəlməz bəri. Gəlməz, hə. Bu sor kəndinəni bir ver. Bahadır bəyin bir mahnısını heç olmasa gələnə qədər eşidim. Bizdə mahnı oxunulmur, amma sizə görə efirə verirəm. Qoy belə eşidək sizi. Gözəl şarkılar oxuyur, ha, Bahadır bəy. Elə belə deyil, indi uşaqlar üçün gözəl bir şarkı da hazırlayın.
Vallahi tam yerine düştü ha Bahadır Bey. Tam yerine çok güzel yazmışsınız. Yüreğinize sağlık, dilinize sağlık. Siz hakikaten de öyle bir ananın yüreğine vurdunuz. Ne oldu? Bu nimet çıkmır ortaya. Ay Nimet Bey gel de gelmiştin ahı. Gelir. Ha, ver. Vay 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 vay. Ben... Ay yazık kadın ağlama ya. Oğlu 60 şimdi gelir oğlu. Beni eşitmeyi ver. Yüce dege sen dur orada. Gelsin bura. Bu yanında olacağım ahire kadar. Bu ne? Oğlum gel bir dege birinci anayla görüş. Büyük de o ana. Gel görüş. Emre Hanım yerinizde oturun zahmet olmasın. Yakışı, yakışı. Sarıl ana. Sarıl ana. Beni eşit. Sarıl, sarıl. Anacan, oğul gel be yanına. Eybi yoktu da. Gel otur, gel. Aynı mi? Aynı mi? Ne güzel oğlansan. Yaşlı göz. Güzel. Hamı da deyir ki, zähmetinle işleyen bir oğlansan. Bağışta onu geçsin. Yani baş verenleri olabilir anan sənə, sən anana. Xanım bir dəqiqə yüzünüzü açın. Danış, danış. Danış, işləyir. Mən belə deyim də, yəni iki gündür istəyirəm nəsə deyim, ürəyim patlamasın. De, de, ürəyim patlamasın, sakitdir. Sakit dururam. Heç nə demirəm, bizə onu soruşun. Deyir, 12 yaşında gətirmişəm. 12 yaşında gətirmişəm evə belə elədim elə. Soruşun 12 yaşında gətirəndən sonra nəyib? Bir dənə artıq dərəcədə xahiş edirəm. Sualı özü versin də eşitdi də sual. Gətirəndən sonra nə edib? İşləmişdi, kimin də işləmişdi? Nə işləmişdi, kim işləyib? Dəqiq cavab versin. İşləmişdi. O uşaq məktəbə getməyib, məktəb görməyib, çobanlıq eləyib. Sən o iki uşağı var, bir yoldaşı da hamilə. Sən istəyirsən o hamilə qadını bu cavan salasan göllərə, o yat kişini, qeyri-rəsmi, qeyri-rəsmi. Bax o kişini, gətirib evinə salasan. Mən 12 yaşımdan sonra, mənim anam məni gətirib, 12 yaşımdan sonra gətirib mənim anam. Qulaq as, oğlunun suallarına cavab ver, mənim yox, oğlunun. Hı. Beşinci sinifdə oxuyurdum, məni məktəbdən çıxardıb, gətirib, məni çoban qoyub işləməyə. Çoban. 12 yaşımdan sonra məni qoymayıb məktəbə getməyə. Yəni, istəyərəkdən, demişəm, qoy gedim, qoymayıb. Yox, işləyək, işlə, pul qazan. Onda bir gün oxuruyurdu, sən onun üçün. Özdə belə işləmişəm, ha. Bir gün oxuruyurdu. Biraz bundan qabaq zəng edin. Dedi ki, bir gün oxuruyacaq mənə, gəl aparacaqlar mənə. Həyat yoldaşı. Həyat yoldaşı demək olmaz. Qeyri-rəsmi o həyat yoldaşı sayılmır. Əlavə o hansı yox, indi narahat olma. Qeyri-rəsmi o qədər münasibətlərdə olanlar var. 30 ilindi, 30 ildi bərabər yaşayır. Yaşamışam. Sən gələndən qabaq da yaşamışam. O göndərirdi məni sənin dalınla ki, bilirəm. Get, bizim uşağımız yoxdur. Get onu get, uşaq eləyək. Nəyə görə göndərdiyini bilirəm. Onun adı gedib orada. Baxın, müdür deyirdi ki, Aysun, ay kızım, bu uşağın 12 yaşı var. Bunun başına çölde bir iş gelse, ben cevap vereceğim. Yani bunu göndermeye olmaz o çöle. Oğrun, onun adı gedirdi. Sabah o gedirdi. Yaxşı, bütün o keçmişleri ben başa düştüm. Onlar da yola verdim, Xoşqədəm xanım. Keçmişi koyduk kenara. Sadece kenara koyduk. Bilirsiniz, bayaqdan da herkes danışır burada. Deyir ki, mənə yemək verim. Ana, valideyn. Mən sadece onu demək istəyirəm herkəsə ki, ana təbiətin qanunudur. Yəni ana hər təbiətdə, yəni bu təbiət qanunudur ana. Sadəcə valideyn olmaq lazımdır. Bilirsiniz, evlatlara qarşı bir il yaşadın, götdün arvadını da getdin. Mən bəhr aldıq özünə. Mən onları qoydum bir bağa. Mən belə bu başım, mən gedim fəyləndirdim. Xoşqədəm xanım, onları da qoydum. Nimet, bir dənə sual verim. Bir dənə sual verim. O evdə, ver də o evi. Xoşqədəm xanım, o ev onundur. Mən yenə deyirəm, onu heç kim evdən çıxartmayıb. Bax, gəlib burada yalan danışır ki, mən 2 aydır küçədəyəm. Dünənlərim, mən bura gəlməmişdən qabaq, girdim onun otağına, mən onun otağına girmirdim. Girdim otağına, onun termos deyirik də, termosunda çay hələ də istidir. O ayın 14-ü günü evdən çıxıb gəlib bura. Onu hamı təsdiqləyə bilər. Mikrofonu yaxın tutun. Bura gəldi gün 14-ü günü evdən çıxıb o insan verilişə gəlib. Bizim xəbərimiz olmayıb.
Evde olup yani 14 günü. 15 nelemiş. Devlet ona mən ehtiyacı yoktu. Şahsen mən hiç mən yani çörek versem de vermesem de ona mən yani hiç. Özünün məhəllən evim var. Bu kadın deyir ki özünün evi var. Mən öz evimi. Öz evimi sattım. Orada bakın böyle bir şey var. Xoşqədəm xanım. Onu indiki o üstündə mən mal mülk davası döyməyə gəlməmişəm bura. Yani deyirsən ki gəl gəlsin öz evinə getsin. Mən öz evim var idi mənim. Gəldim. O bayaqki o belə deyim o həyat yoldaşına zəng elədim. Yıxılmışdı. Beyin qanaması keçirdirdi. Zəng elədim. Dedim ki yani mən yaşamıram da sizlə. Sənindir. Pul göndər qoy müalicə elətdirək. Dedi pulum yoxdur. 1000 dollar göndərib deyir. Heç göndərməyib 1000 dollar. Niyə 1000 manat göndərmədim? Yox. Ay yaxşı. Xeyr göndərməyib. Xeyr 1000 manat. Xeyr 200 manat göndərib. Malik yollayıb. 200 manat göndərib. 1600 manat qardaşın göndərib. 200 manat. Mikrofonu yaxın. Göndərib. Nəysə xoşqədəm xanım dedi pulum yoxdur. Mən də borc xərc girdim, əməliyyat elətdirdim. Yaxşı eləmisən, anandır. Bəli. Ev həm evi sattım. Bu indiki üstündə. O evi bu qadına görə sattın? Bəli. Xeyr, borcu görə satmıyorsan, yalan danışma. Mən 2000 borc paylayıram. Xoşqədəm xanım, mən borc verirsən. Bəli. Qardaşına olan borcun 1600 manat borc qalıb, onu kredit götürür. Nə, 2000 borc istəyir, məndən götürür. Əməliyyatın üçün, hə. Neyse, paylanmadı, həyat yoldaşın ki oradan göndərir. 1000 manat. Belə uzaq. Yox, o göndərsin də sən. 300 manat mənə başlayın. Ay xanım, ay xanım, o kişidən ötəri bu cür oğlunu heç nəyə verirsən? Sən nə cür anasan? Bir dəqiqə, Elnurə xanım heç bir şey istəmir. Evin istəyir. Nəmət, evi verirsən. Ev onundur, xoşqədəm xanım. Evdə yaşayır, evdə ona kim nə deyir? Evdə. Yəni nə istəyirsən oğlundan? Onu deyir. Uşaqları qoymur məndirməyə. Gətirir, keçir, kəsir. Arvadı, qızı, o qaynanası yiyir, içir buradan. Mən də boynum üçün. Xoşqədəm xanım. Uşağın ad günündə keçi kəsmişəm. Baxın, xeyr. Uşağın ad günündə keçi kəsmişəm. Uşağıma sürə açmışam. Aparırım, çağırdım, gəlmədi. Sürəmə dəvət elədim, gəlmədi. Yazıq sənin kimi evində qaynanası olanların halına. Çox yazıq, yazıqım gəlir. Otağına apardım boşqabda, qoydum sürənin üstünə, vurdu, tulladı. Çıxdım şölə, səhər getdi. Vallahi yalan deyirəm. Bura gələndə deyib ki, mən polis şöbəyə yəni şikayət eləməyin deməyib. Mən şikayət edib şöbəyə ki, məni döyüb, məni vurub, məni başımdan vurub. Deyir, elə sözlər demirsən, keç efirdə deyə bilmirəm. İndi mən onu aydınlıq gətirməyə çalışıram. Mən inanmıram, o elə sözlər. Məni söyüb, məni elə eləyir. Göydək Allah haqqı, mənə elə sözlər dedi ki, getdim şöbəyə. Çağırdılar məni polis şöbəsinə. Polis şöbəsinə getdim. Yazıq Bahadur bəyə qalıb belə o tərəfə baxır, bu tərəfə baxır. Hamı tanışdı. Yəni utandım belə, necə deyim, hərə bir tərəfdən utanmırsan, mənə niyə sənə yaraşırmı? Belə dedim, yəni ekspert var, verin ekspertə. Yəni mən nə deyim, mən artıq yeşin deyə bilmirəm. Nəmən, bircə dəqiqə deyən, indi bax gəlmisən, ananı götürmək mi istəyirsən? Bəli, gəlsin evə. Dur, get. Ona kim neyir? Ancaq bir şərtlə. Ananın neçə yaşı var? Mən o yani hayat yoldaşı deyir. Yani onun gözündə nədir? Mən onu evimə qoymayacağam ailənin içinə. Kimi? O deyir. Kişini? Bəli, mən qoymayacağam. Bəs onunla bərabər böyümüsən axı? Xeyr, xoşqədəm xanım. Yat kişini onun arvadının yanında nə işi var? Nə işi var o kişinin onun arvadının yanında? Ay, xoşqədəm xanım. Mənim evim. İkinci, mən başa düşə bilmirəm. Bu nə deməkdir? İkinci dəfə ailə quran, ailə həyatı quran qadınlar. Öz uşaqları, ay ay Nurə xan, belə olmaz. Xoşqədəm xanım, onun yoldaşı var, heç cavan yoldaşı var. Bu, o gənc ailədir. Onda oğlan yığışsın, getsin ayrı yaşa, öz evi. Xoşqədəm xanım, xeyr. Şey var. Çıx o evdən, get başqa evdə yaşa. O da kimlə istəyir yaşasın? Bitsin bu söhbət. Sizin mehriban olmağınız kimlə istəmir? 21-30 il bərabər yaşadığı həyat yoldaşı ilə. O həyat yoldaşı deyil onun. Ay, o sən qarışacağın iş deyil axı. O başa düşmür. Sadəcə ondan istifadə edir. Onu dərk eləmir, onu başa düşmür. O yalaş. O yol pulusunu o deyəmən nəyi var? Onun yol pulusunu bu insan verir gətirir. Mən azqala inanmışdım sənə. Aha. Yəni belə özümü danlayırdım ki, bax bu adamda istifadə olunası, o yəni bəhərlənməsi, yəni yaralanması nə var? Uzaq deyil. Gəlin Şəmkirə kəndimizə. Əməliyyat olunub, beyin əməliyyatı keçirib, səhət bir yana. Şəmkirə gəl, ay xoş gedəm, işin iki gün az gedin ora. Nəyindən istifadə eləyir? O insanın orada, o insan içki düşkünüdür. O insan akşama kimi içki içmək. Əzizim, içki düşkünü deyil. Onu deyim sənə. Qardaş, işi düşkünü 1000 dollarla təcəllər. İçki düşkünü ilə danışmaz axı. Xeyr, göndərməyib 1000 dollarla. Yol pulusunu
daimi o verib mən vermişəm. Oradan gəlmək yolu. Mənim yolu salamda sən şeydir. Bir ana yadı necə müdafiə edir? Elnurə xan. Amma öz oğlunu bu da heç eləyir. Həyat yoldaşı. Aynı Emel. Bir dəqiqə. O yol pulu verdiyin kişini bu niyə qəbul eləməzsən? Onu deyirəm mən sizə. Yox, bir dəqiqə. Yox, yox, yox. Ay xanım, bir dəqiqə deyəndə sən Allah səni görə. Salmısan hamımızı cəncələ. Siz niyə gətirmirdiniz? Sən yol pulu verdiyin kişini niyə bu günləri saxlamaq istəmirsən? Mən də onu deyirəm də. O yol pulsunu verib gətirirdi. Mənim evimdə qızlar yoldaşımın mən üzr istəyirəm bağışlayın yoldaşımın qızları yoxa çıxdı. Aha. Yəni o kişi mi oğurluyor? Bəli, bəli başqa. Ay, başqa heç kim Xoşqədəm xanım. Nəmət. Mənim üstümə atdanam ki sən oğurluyubsan. Dedim mən çıx o evdən get başqa yerdə yaşa. Heç kim səni heç nəvə oğurlamasın da. Qısa qalıb. Xanım mən çıxıb yaşayırdım başqa yerdə. Yenə gedib yaşayırdım. Orada çətin işin yox. Ancaq mən gəldim evimi satıb xanım. Evimi satıb gəlib mən anamı müalicə. Bura gələndə mən bu adam deyə amma biraz mən çıxıb. Bəs nə edir? Məsuliyyəti üstündən götür, idarə bilər. Sən çıx o evdən. Yoldaşın da uşaqların da yanında. Necə axı yıxılmışdı, çıxmışdı. Belə anam övlad mənimlə Olmuş, o bunu polisə verir, bunu çıxmışdı. Nə anladı? Bax, qoyub getmişdi. Xoşqadam xanım. 5 gün istəyirəm. Allahın salamını vermədi. Yıxılanda heç kim yaxın gəlmədi. Mən geldim qaldırdım. Hak verir ki, çox bildiniz mi? Evimi satdım yenə, ayağa qaldırdım. Bir. İndi yenə deyirlər, qoyun çıxın gedin. Bu. Nəmən, gəl belə eləyək. Sən. Ana deyir ki, barışmaq istəyirsən mi? Mikrofonu yaxın. Yox, yox. Çıxış yolunu nədə görürsən? Bir saniyə. Çıxış yolunu belə deyim də, necə istəyir elə eləyək. Mən mənim üçün yəni o öz evini istəyir. Nə istəyirsən sən xanım? Onun evinə, onun evinə heçim gələmir. Mikrofon. Mən evimi istəyirəm, evimi. Evini istəyir. Evi onun ondur. Evini ondan verirsən ona. Bəli. Yəni deyirsən oradan çıxıram, gəlsin evində qal. Çıxmağa mənim çıxmağa yerim yoxdur Xoşqədəm xanım. Mən ara çıxım. Mən 2 uşağım var, 3 uşağım var. Mən ailəmi götürüm ara çıxım. Evimi satıb ona verirəm. Bu şəkildə davam edəcəksiniz bir-birinizi. Evimi satıb ona vermişəm mən. Mən evimi satanda mənə dedi ki, bura sənindir. Mən indi necə çıxım? Mənə verdin ay Nəmət. Yalan danışma. Məhlə aldım. Məhlə aldım, məhlənin. Bu qaçın düşdü gözünə. Mən dedim, mənim cəmaçın da var. Amma sənə görə satıb da, sənə görə satıb onu. Amma görə satmıyorsun. Bazının pulu nə ilə verdim? Qardaşım oğlum pulu nə ilə verdim? Siz çox çətin adamsınız. Mən onu anladım. Ona görə satıbsa bu necə oldu? Məhliyə pul çatdı almağa, maqazina mı? Kim ilə verməyə pul çatdı? Satıb evini yaralasını müalicə eləyir. Xanım, mən ona... Evində yaşayır, amma deyil mənim ailəm ondan danışmasın. Necə olur? Evim şahitsən, onu sayır. Ailəm ondan danışır. Elmürə xanım, bir də üzr istəyirəm, mən bu qadına bir sual verim. Xanım, o həyat yoldaşınızı da qəbul eləsə, bir yerdə yaşamağa razısınız? Sizlə biraz çətindir ünsiyyət qurmaq. Bəlkə ona görə, yəni siz belə aqressiv danışırsınız evdə, ona görə də ballarınızı danışırsınız. Dəhşət, dəhşət. Gəlinlər, qaynanalar, oğullar, vallahi, billahi bu dünyadan heç nə aparmayacaqsınız. Sevgi, birazca sevgi, birazca mərhəmət. Güclü qadınları da əzməyin. Zəhməti ilə, əziyyəti ilə bir ev qurub, gəlib, deyib ki, ailəm olsun. Əgər bir qadın ikinci dəfə ailə qurursa, ona pis baxmayın, xoşbəxt olmaq istəyir. O qadın xoşbəxt olmaq istəyib. Nə qədər elə qadınlar var, 20 illik həyat yoldaşı da siz nə danışırsınız? İndi onda ikinci dəfə ailə quranlar bərabər yaşamasınlar, uşaqları da o evdə yaşamasın ki, ikinci dəfə ailə qurub. Olmaz, olmaz. İkini də qəbul eləsə, gedirsiniz onda o evə. Mikrofon. Yəni yoldaşınızı da deyək, qəbul eləsə. Yoldaşını da qəbul eləsə, qalırsan. Qəbul eləsə, gedir, razısınız. Yoldaşımdan ötəri gəlməmişəm bura. Mən evimdən ötəri gəlməmişəm. Düzdür, evindən ötəri gəlməmişəm. Musa müəllim gəldi burada adət qoydu. Kimə sual verirsən, söhbət fırladır. Belə şey var. Yəni yoldaşın da hamı bərabər qalsa, razısan? Yaxşı, sabahları sualın cavabını alacağım mən. Allaha əmanət olun və sevin, əzizlərim. Dünyanı yalnız sevgi xilas edəcək. Sevgi.